3 mülk sahibi olan kadın küçelere düştü. Evsiz, eşsiz kaldı. Daha bir dələduzluq hadisesi. Yolun ortasında kadını aldattılar. Söhbət nə az, nə çox. Düz 410 min manatdan gedir. Təfərrüatlar birazdan. Anasını vaxtsız itirdi. Atasının üzünü görmədi. Nənəsinin himayəsində böyüdü. Arzuları, xəyalları puç oldu. İndi Azad heç vaxt görmədiyi atasını axtarır. Türkmenistan'dan xəbər gəldi. Birazdan. Omsk'dan məlumat gəldi. Fəzalətin ölüm xəbərini aldıq. Doğmalar şok yaşadılar. Ailə bu xəbərə inanmır. Qaranlıq məqamlara bizimlə sən aydınlıq gətirəcək. Az sonra. Hoş gördük hər birinizi. Bizimlə sən efirdədir, hər birinizi xoş gördük və bugün deyəcəyimiz çox şeylər var. Mənim də şəxsən deyəcəyim çox şeylər var. Odur ki, inanıram ki, bugün bütün tamaşaçılar ekran qarşısında diqqətlə oturublar və qulaq asacaqlar ki, nə baş verib, nə baş verir. İnanıram ki, hər biriniz üçün çox maraqlıdır. Ona görə hələ məndən və mənim deyəcəklərimdən vacib olan məqamlar burada oturan insanlardır və onların taleyləridir. Ona görə də elə ilk öncə onlardan başlayacağıq. Birazdan mənim də sözüm olacaq və danışacağım burada hər şey barəsində. Odur ki, diqqətlə izləyin programımızı. Xoş gəldiniz. Necəsiz? Bugün bizim qonaqlarımız Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurasının üzvü Hacı Sədə Axundzadə. Xoş gəldiniz. Logos Psixoloji və İnkişaf Mərkəzinin Yasamal filialının uzman psixologu Gülnarə Muxtarova. Xoş gəldiniz. Və Azərbaycan Respublikasının... Oy, o gəlməyib hələ. Rana ana, gəl görün bura, nə məsələdir? Əyləşin zəhmət olmasa siz. Üç mülk sahibi olan qadın küçələrə düşdü. Evsiz, eşiksiz qaldı. Daha bir dələduzluq hadisəsi. Yolun ortasında qadını aldatdılar. Söhbət nə az, nə çox. Düz 410 min manatdan gedir. Təfərrüatlar birazdan. Ağ kostyumu özü tək geyinib çıxa bilməz axı evdən. Bunu geyindirib çıxardan var da. Mən belə nağıllara inana bilmərəm. Buna əminəm ki, o sənin ananın taxtı üzüktür. Bu alyans üzük, nişan, cavanlıq bu havası var atanın sifətində. Elə bir ki, qızını ərə vermək bir sonuncu borcun olub da. Yerinə yetirib aradan çıxmışsan. Və biz davam edirik. Firda söyləyirəm, birazdan çox söhbətlərimiz olacaq. Odur ki, diqqətlə ekran başında əyləşin. Əminət, atanla bağlı ölüm xəbəri aldıq. Atanın ölüm xəbərini aldıq. Və çox müəmmalı bir ölümdür əslində. Neçə il idi axtarırdıq atanı? 14 ildir. 14 ildir ki, ata axtarılırdı və 14 ildən sonra Fəzalətin ölüm xəbəri gəldi. Ölüm xəbərini bizə Fəzalətin Rusiyadakı qızı Roxana. Övladlığı. Bəli, xanımının, yəni evləndiyi xanımın qızı. İkinci, yəni övladı. O verdi o xəbəri bizə. Yəni, sənə deyim ki, bax, bu da atanın yeni şəkilləri. Bilirəm. Bilirsən. Hamısını bilirik, hamısını öyrənmişik və çox maraqlıdır ki, burada neçə övladını qoyub getmişdi atan? 4. 4 övladını qoyub, başqasının bir xanımı... İndi Allah, belə deyək də, rəhmət eləsin. Bax, bu onun ölüm haqqında sənədidir. Ölümü haqqında sənədidir. Səfərov Fəzalət, Qacıoğlu, Sumqayıt, 1962-ci il 5 iyulda dünyaya gəlib. Dəqiqdir də bu tarixlər. 5 iyulda, bəli. 5 iyulda. 1 aprel 2021-ci ildə. Bu ilin aprelində mi dünyasını dəyişir? Bəli, elə deyir. Bu ilin aprel ayının birində dünyasını dəyişdiyi deyilir. Sadəcə olaraq, mən bu spravka, yəni ölüm haqqında... kağızda heç bir imza, heç bir qol, heç bir möhür görmədim.
Biz de ona göre inanmırıq. Yani burada əcəb bilirsiniz necədir? İnsanın ölüm haqqında şəhadətnaməsində ən azı peçat olur, mühür olur. Mühür olur. Mühür olur, ən azı. Mühür olur və qeydiyyat onun xüsusi bir kodu da olur. Əlbəttə. Biz nə bilə bilərik ki, atan məhz həmin adamlar orada nə var ki, 5-dən 3-dən 1-i? Yox, yazdırmaq da olur. Çünki mühürü yoxdur, imza yoxdur. Mən ona görə kağızın bir dənəsini çıxartdıra bilər oradan. Deyər ki, mənə belə bir dənə kağız gətirin, spravka. Əslində biz deyə bilərik, biz bilmirik, həqiqətən də, həqiqətən deyil. Amma bu deyilən sənəd sanki bir dənə şablon bir yerdən götürüb bunu veriblər. Elə başa düşülür. Bəlkə də laminasiya deyiliblər. Amma oxşuyur, sənədin özü, onun risunkaları, onun qırağındakı olan, yəni oxşarlığı var. Amma onun üzərində bir sənədi təsdiq. Ümumiyyətlə, möhür mütləq vacibdir. Rəsmi sənəddir. Özdə milliyyət yazılmayıb burada. Yox, araş heç var, amma milliyyət yazılmayıbdır. Bu isə onun yaşadığı xanımdır. Qazaq xanım. Hansı ki, Sveta deyilir. Yox, səltənətdir. Onu tanıyıram, o şəkili oxşamır heç. Zahar bəy, yaxşı. Çünki Oraksananın şəkilini, babi yaxşı şəkilləri mən attım Tərəni xanıma. Niyə mən bura çıxanda dedi ki, atı... Biz diasporadan götürdük. Yox, mən bu şəkilləri mənə də attı, həmin qız dünən bizə də attı. Raksana. Mənim qardaşımın nömrəsini vaxta qədər tapmayan adam. Niyə imin mən sən dünən çıxmadım efirə attı? Bəli, biz burada müzakirələri elədiyimiz gündən həmən, çünki orada diasporamız, bizim diaspora, çox sağ olsunlar, çox böyük köməklik göstərdilər və əlaqə saxladılar onlarla. Əlaqə saxladılar, onlar da onlara deyiblər ki, gedək qəbrə baxaq da, heç olmasa bizə lazımdır ki, o qəbri, şəkli, keçək göndərək övladlarına, onun orada 4 övladı var, onların da haqqı var. Subutlardan biri də odur. Ən azı bir neçə nəvəsi var, 13-14 nəvəsi var. 8 nəvəsi var. Yəni bu ailə bilməlidir ki, bu ata harada yatır, necə yatır, qəbri hardadır, elə deyilmi? Zahar bəy, nə üçün görəsən bunun ölümünü, yəni ölüm xəbəri çox ağır bir şeydir. Məsələn, nə qədər insan gedə bilər, ayrıla bilər, övladlarını da atanlar o qədər görmüşü, amma bu dərəcədə ağır ittiham, ölüm kağızını qoyur ki, mən ölmüşəm. Yəni, bu balaca bir məsələ deyil. Haradasa bu həqiqətə də uyğun ola bilər. Bundan bir də geriyə qaydaq, zəhmət olmasa, bundan qabaqçına. Bu illər biraz koronavirus xəstəliyindən də dünyasını dəyişənlər, cavanlar da olurdu. Ona görə ehtimal ola bilər. ...2021-ci 5 aprel yazdı. Ki o vaxtda dəfn olunub da, biri deyir. Bizə də belə məlumat verdi Zarı müəllim. Deməli... Yox, 5 aprel 2021. Mənə maraqlıdır ki, çox maraqlıdır ki, niyə onu sink bir dəmir qutunun içərisində bağlanmış şəkildə dəfn qoyublar ki? Nə üçün? Bəlkə xəstəlik olub. Germetik olaraq bağlanmış sink yeşiyin içərisinə yerləşdirilibdir. Əlavə nələrinsə qoyulması, müdaxilə yoxdur orada, qoyulmuyubdur, heç nə qoyulmuyubdur. Bastırılma yerinə çatdığı zaman onun açılmasına icazə verilir. Və çox maraqlıdır ki, bu harada rəhmətə gedib ki, onu ora gətirmişlər. Ola bilsin ki, o başqa bir şəhərdən, başqa bir uzaq bir yerdən onun gəlməsi ola bilər. Cənazə başqa yerdən gələndə onu xüsusi xromlayırlar, xüsusi dəmirlərdən hazırlanır və onu salırlar xüsusi qıraqların taxta ilə bükürlər, sonra onun üçünə parça vururlar. İçərisində xüsusi səliqəli ax parçalar da qoyurlar, balış qoyurlar və ilaxı. Ola bilsin ki, bu öz şəhərində rəhmətə getməyib, başqa bir yerdən təyyaraya miniş olursa, yəni təyyara uçuşu olursa o yük təyyaralar, yük söhbəsində, onlar belə o germetik olmalıdır ki, o başqa bir təhlükə olmasın. Aydındır, yox. Amma burada bir qorxulu xəstəlik olsa, o açılmağa icazə verilməzdir. Məsələ necə olubdur? Aprel ayının birində atanızın ürəyi dayanıb. Səltənətdir də xanımın adı. Səltənət xanım deyir ki, mən də müsəlmanım, onu aparıblar morqa, meydxanaya. Orada onu yarmaq istəyəndə mən qoymadım, deyir, icazə vermədim. Amma sonradan bəlli oldu ki, ürəyi dayanıb, ölüb. Ondan sonra biz onu gətirdik, müsəlman qaydası ilə də dəfn edəmişik. Ölümün səbəblərinə görə də? Ölümün səbəbi ürəyin dayanmasıdır. Hə, ürəyin dayanmasıdır. Yəni, indi söz verdiyinə görə bizə videolar atmalıdır qəbirdən. Biz ona dedik ki, video at bizə. O dedi ki, torpaq yaşdı, adi başdaşı yoxdur, adzad yoxdur. Adi bir qəbri də adam çəkib ata bilər. Biz nə bilək atamızdır o?
Bir torpağıdır. Sadece torpağı. Ve sadece olarak yazılmayıb orada, kız, Svetlana, Raksana. Raksana atanızın qanuni qızı hesab olunur. Çünki onu övladları götürülüb. Götürülüb. Dünən bizə də deyib. Çox maraqlıdır. Sənin atan neçə il idi? Deməli 20 ilə yaxındır da. Mənim atam 2002'dən etibarən gedib gəlib. 19 ildir. 16 ildir. 16 ildir. Götürüb. Atan ümumiyyətlə xəbərsizdir də. Yəni ki, bu, nə siz atanızdan xəbərdarsınız? Biz 14 ildir. 14 ildir gedişi. Siz 14 ildir. Laf deyək ki, 14 ildir ki, atanızdan bir xəbərsiniz də. Bilmirsiniz ki, hardadır, nədir, necədir. Çox maraqlıdır ki mənə. 14 il sən 4 balandan imtina eləyəsən və gedəsən, başqa bir qadının, başqa bir kişinin övladını, başqa bir qadını ərə alasan və onun övladını rəsmən övladlığa götürəsən, amma öz balalarına yaxın getməyəsən. Bax, sonra deyirsiniz ki, axtarış eləyirik. Bax, sonra biz burada deyirik ki, axtarış eləyirik. Və o insanları qınamaq lazımdır. Bəlkə başlarına bir iş gəlib. Yaxşı, 14 il sən maraqlı. Bax, mən sual verirəm də sizə, əziz ekspertlər. Əslində qoymam bir cümləni işlədim, xanımın sözünü kəsməmək üçün. Demək, əslində çox maraqlı bir sualdır ki, sənin ailən ola-ola, uşaqların ola bilər. Məsələn, sonsuz deyilsən, övladın var. Ailədə problem olmayıbsa, lap belə ailə problemi də olsa, ən azı uşaqlarla əlaqə yaratmalısan. Mən elə biləm ki, insan psixoloji bir problemi olmalıdır ki, bu boyda şəxsiyyətləri, bu boyda dünyaya gətirdiyin, özü ailə qurduğun və onlardan əmələ gələn övladları qoyub, gedib qıraq bir yerdə və başqa bir övlada sahib çıxmaq. Mən bir ailə tanıyıram, bir cavan oğlan tanıyıram ki, subaydır, heç bir evlənməyib, 4 uşağı olan bir ananı götürüb, gedib xaricə. Uşaqları da götürüb öz himayəsinə. İnanın ki, ana atı özün öldürür. Heç kimi də yaxına bıraxmır. Sadəcə bir dənə buna deyilib ki, vaxtı ilə buna bir adizə söz deyiblər. Mən elə başa düşürəm ki, həmən insan bir müddətdən sonra onları yarıda qoyacaq. Onları da atacaq. Bir insan ki, öz əzlərinə sahib çıxmırsa, sabah 5 gündən sonra başqasına sahib çıxmayacaq. Tamamilə doğrudur. Və qarşı tərəfdə, Zərif xan, məsələm sizdə elə bu müzakirələrdə nə olar ki, iştirak eləyəndə elə siz təkcə sizin çünki düşüncələriniz, fikirləriniz çox önəmdir. Məsələn, qarşı bir insan anasını, atasını və doğmalarını atıb gedirsə, qarşı tərəfin də belə bir hissi olmalıdırmı ki, axı bu onu dünyaya gətirən insanı atıbdır. Yəni, bu doğma adamını atıbdır. Bu məni necə yaşadacaqdır, mənlə necə yaşayacaq? Yəni, necə olacaq bunun axırı? Zərif az qalışıb, paniyyətini bilməyəm. Mən ümumiyyətlə bu tip insanları başa düşə bilmirəm. Yəni, nə bir tərəfi, nə o bir tərəfi başa düşə bilmirəm. Birini 60 insana necə güvənmək olar, onu da başa düşə bilmirəm. Böyük ehtimalla bəlkə o xanımın heç bu barədə uzun müddət heç məlumatı da olmayıb. Çünki bəzən belə də olur. Heç kim öz həyatı barədə informasiyanı %100 heç kimdən paylaşmır. Qarşı tərəfin bununla, nə qədər bununla bağlı bilgisinin olduğunu, yəni o özünü qarşı tərəfə necə təqdim edib, bəlkə heç ailəsinin 4 uşağı olduğunu bildirməyib. Bir də xanıma sual vermək istəyirəm ki, bəs atanız evdən gedəndə nə qədər müddətliyə getdiyini və ya da getmə səbəbini demədimi, yəni nə üçün getdiyini? Qazanca gedib, belə deyək. Yox, mənim atam olsun, iş dalıca gedib də, hə? Amma indi sizə bir şey də demək istəyirəm. Bizə xanım söylüyür ki, Səltənət bizə söylüyür ki, o bir dəfə ağır xəstə idi, sizin atanız çox ağır bir xəstə idi. Mən deyir, ona söylədim ki, gəl səni göndərim Azərbaycana. Deyir, o mənə, Fəzalət mənə söylədi ki, mən burada küçələrdə üzr istəyirəm. Necə deyib, elə deyəcəm, it kimi ölməyə hazıram. Ancaq mən gedib atamın, doğmalarımın yanında dəfn olunmağa razı deyiləm. Məni Azərbaycana göndərmə. Bəlkə onun... Səbəb nə olubdur? Biz onu istəyirik də, səbəb nə olubdur? Onu mən bilmirəm. Bəlkə səbəb ananız olubdur. Bəlkə səbəb, bilmirəm, doğmalarınız olubdur. Bəlkə atanız olubdur. Babanız olubdur. Bilmirəm, nənəniz olub. Kim olub? Mən babam, nənəm, atam gedməmişdən qabaq rəhmətə gediblər. Bir qardaşı qalmışdı, o da rəhmətə gedib. Ondan bir yana bir bacısı var. Məyəni ki, mənim atam heç kimlə küsülü də olmayıb axı. Anamla da deyirəm, 2011-ə qədər əlaqələrimiz olub. Öz yoldaşı ilə, yəni sizin ananızla, ananızla münasibətləri necə olur? Yaxşı. Dayım da gəlir. Yaxşı, adam dəhşədə gəlir ki, yaxşı halda insan... Dayısı sizsiz. Dayım da, hə. Yəni, dayısı, bilirsiniz necədir? İndi bizə qəbrin də görüntülərini atıblar. Bastırıldığı yerin, imanım Allah əmanatı. Mən deyə bilmərəm, atanız orada yatır yoxsa yatmır. Mən onu deyə bilmərəm. Və burada nə baş verir, nəyə görə bugünə qədər sizə xəbər gəlmədi, nəyə görə bugünə qədər atadan ölüm xəbəri çatdırılmadı, ancaq indi bizim efirə çıxıb müzakirə eləyəndən sonra, axtarış eləyəndən sonra, bu axtarışlardan sonra qəfil belə bir sənət çıxır ortaya. Mənim məntiqim mənə belə deyir ki,
Çox güman ki, atanızın ölməyini deyə bilmərəm, dəqiq ölüb yoxsa ölməyib də. Amma ölməyibsə də, ən azı inanıram ki, o insan bu sənətləri düzəldə bilər. Çünki əgər səltənət deyirsə ki, mən Azərbaycana qəti şəkildə getmək istəmirəm deyirdi Fəzalət, mən getmək istəmirəm. Və mən küçələrdə it kimi ölməyə hazıram, nəinki gedib Azərbaycanda orada doğmalarımın yanına getməyə. Bu sözü deyən insan bu sənədi düzəltdirə bilər. Ehtimal böyükdür ki, düzəltdirə bilər. Bir də xanım deyir ki, ailə daxilində heç bir problem yox. Gəlin bir qəbrin görüntülərinə də baxaq. İndi atdılar bizə, səltənət atdı bizə. Səfərov Fəzalət Qacıoğlu 1962-2021-ci il. Bu atanızın qəbri olduğu deyilir. Və indi bir videoda var. Səs varmı bu videoda? Bu yəqin ki, müsəlmanların qəbristanlığıdır. Olsun da külək olsun, səsi ilə verin. Bu qədər. Bu qədər. Və deyir ki, qəbrin üstündə... Yəni, birisi qəbrin üstündə bu film çəkilmir. Adam biraz... Adam çox da istəmir haqlarına girək. Yəni, qəbir düzəldir. Film üçün kimisə qəbrini düzəldirlər, daş qoyurlar başqa. Bu bir insanı nə olub ki belə, kim onu öldürür? Onun qəbrini də düzəltsinlər və desinlər, sən ölüb, üstündə adını da yazsınlar. Və yaxud da ki, bu adamın burada nə, belə deyək, oğurluq, əhirli işi var ki, bunu özünə, özü üçün bu qədər bir senari qursun da, yəni. Bu, yəni, mümkün olmayan bir məsələdir ki, yəni bu dərəcədə insana başqa ad qoyardılar, itərdi, yoxdur burada, görməmişik. Amma mən inanıram ki, orada bir nəfəri bastırıb dəfn olunur. Məxsusən deyərdik ki, məsələn, bir ildir, ola bilər imkan olmayıb daş qoya bilmirlər, ya ümumiyyətlə o qədər də daş qoymaq əsas nişangahdır, nişan üçündür daş qoymaq məsələ deyil. Və deyir ki, bir ildən sonra üstünü götürəcəyik biz onun deyir. Əminət, bilirsən, bir şey deyim sənə. Əslində, atan ölüb yoxsa ölməyib, mən onu deyə bilmərəm. Yəni, imanımı da yandıra bilmərəm. Fakt, bizim əlimizdə olan faktlar budur ki, atanın ölüm haqqında şəhadətnaməsi var və atanın eyni zamanda bastırıldığı yeri videosu var. Belə deyirlər bizə. Əslində, indi başqa bir şey demək istəyirəm sənə. 14 il idi ki, atandan xəbər yox idi. 14 il idi ki, bilmirdik ki, o ölüb, yoxsa ölməyib, təmin et. Hətta atan ölməyibsə də, mənə elə gəlir ki, elə bax, bu cür addım elə ölməyə bərabərdir. Başqa heç nə deyə bilmərəm. Mən şəxsən quraşdırılmış olan bu videolardan və hətta quraşdırılmışdırsa, əgər bu bir senari isə, bundan sonra heç axtarmazdım o insanı. Heç gözləməzdim də o insanı. Həyatınızı qurmusunuz, hər şeyinizi qurmusunuz. Balaların var, 6 övladın var sənin. Sənin artıq özün ayaqda durursan, sən atalar böyüdürsən evdə, analar böyüdürsən evdə. Bilmirəm, bəlkə yanlışam, bəlkə səhvəm, amma mənə elə gəlir ki, hətta bütün bu olaylardan sonra, bəli, əgər anlaqsız olsaydı, yerdə yataq vəziyyətində olsaydı, bir qadın ona götürüb elə baxmış olsaydı, ona qulluq eləmiş olsaydı və sonucda belə bir ölüm xəbəri işləyədi, bu başqa. Ancaq 14 il 4 balasına yaxın gəlməyən, başqa bir yad bir qadının övladını özünə övlad kimi götürən, ona xidmət eləyən, hər vəclə gizlənən, görürsən, adam tapmaq istəyəndə 2 dəqiqə nömrənizi tapdılar, zəhv vurdular. Elədir, elədir. Mən deyirəm ki, bu vaxta qədər bizi tapmayan nömrəmizi, niyə mən bura çıxanda o sadəcədən gəldi ki, atın ölüb, niyə çeyirmiş? Ən axırıncı sözümsə budur və öz son mənzilinə, vətənində yox, Azərbaycanda yox, Omskda görən bir insanı illahda axtarmazdım mən artıq. Amma demək ki, xanımı buraya gətirən bir səbəb var da, yaba inanmadığını qeyd eləyir. İnanmam, sən niyə inanmıram? Bu vaxta qədər o mənim, bizim nömrəmizi tapa bilərdi. Mən istəyirsiniz buna açıqlama verim. Zahir bəy, əslində bu günləri bu gündəmdə olan məsələ olduğuna görə, bu ailə ola bilər xəbər eləyib, kimlərdənsə indi mesaj gedib bulara ki, bu kişi üçün axtarılır. Bunlar dünənə qədər bəlkə çıxmazlar. Əgər sağ olsaydı, qəbir məsələsi olmasaydı, heç bəlkə də xəbər eləməzdilər. Elə ki, artıq görürlər, bizim də əlimizdən gedib,
Artıq indi məcburdurlar desinlər ki, daha nə istəyirsiniz? Bir məqamı mən xatırlatma eləmək istəyirəm. 2016-cı il idi. 2015-ci ildə Əminət bura gəlmişdi. Həmin bu Raksana, həmin bu Səltənət bizə onun nömrələrini verdilər. Biz də verdik ki, bax, atan Səltənət adlı bir qadından yaşayır, bərabərdir. Özün əlaqə saxla, danış. O Səltənət necə fırlatdısa bütün söhbəti, bu kişi ilə biz yenə əlaqə saxlaya bilmədik. Nə özləri əlaqə saxlaya bildi, nə də biz. Dedi ki, görməmişəm. Və dedi ki, mən görməmişəm, hardadır, bax, bu Səltənət idi. O vaxtda zəng gəlmişdi, dedilər, Kazaçka. Bir dənə Kazaçka ilə ailə həyatı qurub, adı Səltənətdir, filan, bəşmən, biz də gətirdik və əlaqə saxladıq, tapdıq. Reklamlardan həmən sonra burada olacaq. Tərənə xanımısa övladları ilə yola gedə bilmir və studiyamıza gəlib, elədir, yoxsa yox? Kim çıxardıb sizi evdən? Mənim iki oğlum var. Bir evladım rəhmətə gedib. Allah rəhmətə. Sizi evdən çıxardıblar? Bəli, çıxardılar. Yəni ki, mülk üstündə insan, yəni nə qədər vicdansız olar, insan nə qədər, yəni Allahdan qorxmaz. Anasını vaxtsız itirdi. Atasının üzünü görmədi. Nənəsinin himayəsində böyüdü. Arzuları, xəyalları puç oldu. İndi Azad heç vaxt görmədiyi atasını axtarır. Türkmenistandan xəbər gəldi. Birazdan. 3 mülk sahibi olan qadın küçələrə düşdü. Evsiz, eşiksiz qaldı. Daha bir dələduzluq hadisəsi. Yolun ortasında qadını aldatdılar. Söhbət nə az, nə çox. Düz 410 min manatdan gedir. Təfərrüatlar birazdan. Təsəvvür edirsiniz, 410 min manat pul. 410 min manat pul adam xanımdan alır, götürür və yoxdur. Yəni adam nə deyir, ev də getdi, pul da getdi, hər şey getdi. Xanım özü indi kirayədə yaşayır, təsəvvür edin. 250 manat da hər ay kirayəyə pul ödəyir, özü elə bir şəraitə. 410 min manatı getdi adamın birdən-birə. Və 3 ev birdən-birə əldən çıxdı. Bugünə qədər də o pullarını geri qaytara bilmir. Nə baş verir, birazdan biləcəksiniz. Mədlə necə dolanırsınız, nə tərsiz? Şükürlər olsun. Eşitdim, nələrsə bişirirsiniz, özünü satırsınız onu. Pandemiya bu birinci dalğa gələndə sanki onda o hamı necə bizdə o yığdıqlarımızı yeyirdik. Çörək bilirəm ki, bişirdiniz. Amma sonradan ikinci uca dalğa gələndə, ha mən çünki Ukraynada qalanda mən çox gözəl çörəklər bişirməyi, kolbaslar bişirməyi onları öyrənmişəm. Çünki Zamiq oğlum, Allah hamının balasını saxlasın, kolbas falan bunlara meyilli idi deyə. Mən öyrənmişdim ki, mağazadan almayım da, uşaq üçün evdə, həmişə evdə bişirirdim. Elə bir elə, qurban olum Allaha da, yəqin onun icazəsi olmadan yəqin bu gəlməzdi beynimə. Elə dedim ki, qoy çörək bişirim. Elə qonum, qonşu, yaxın, tanış, belə çörək bişirə-bişirə, kolbas bişirə-bişirə, belə elə bir də gördüm ki, mən uşaq... Məşğulsunuz bu işlə? Məşğulam, bəli. Yəni, necə çörəklər bişirirsiniz? Duzlu ədəvalı var, sarımsaqlı var, şirin çörəklər var, droşsuz, yəni maya vurulmayan. İndi mənə deyirlər ki, necə arıqsan? Deyirəm, valla mən çörək yiyənəm, amma öz bişirdiklərimi yiyəndə hiss edirəm ki, kökəlmirəm. Yaxşı, daha. Bunu ev şəraitində hazırlayırsınız? Bəli, bəli. Və harada satırsınız, hara satırsınız? Elə evimdə. Yəni, məndə deyim ki, belə səhərdən axşama satış belə deyil də. Yəni, mənim özəl yaxınlarım var ki, misal üçün, Zaur bilir ki, pandemiyadır, vəziyyət çətində deyir, gedib qıraqdan aldın, gedin Mədnədən alın 5 dənə çörək. Yəni, məni dolandıran məhz bu pandemiya zamanda ən ağır dövrdə xalqımız oldu. Yəni, ruzusuyla mənimlə bölüşən, belə pis çıxmasın da, indi heç kim incimə şov biznes əhli olmayıb. Mənə göstəriş verənlər oldu bəzən. Bu, başqa bir mövzudur, istəmirəm o barədə burada danışım. Amma mən kəsərli sözümü dedim ki, mənim əzizlərim, mənə ruzusuyla bölüşən xalqım olub. Şov biznes əhli olmayıb ki, mənə bugünkü gündə yol göstərsin, bunu eləmək. Məsələn, nə qədər gəliriniz olur, əgər sər deyilsə? İndi açıq, artıq işləyirəm, səhnədəyəm, yəni iş yerim var, ifa edirəm. Amma ona qədər, məsələn, yox, mən bax bu işinizdə. Elə gün olurdu ki, 30 manat, elə gün olurdu 20 manat. Bilirsiniz necə zaur, elə bir dövr idi ki, siz bilirsiniz ki, mən illərdir mamaya baxıram da, Allah bütün anaları qorusun.
Mənim bir günə 20 manat qazanmağım, halal çörəyi qazanmağım, çörəkçi qız deyirdilər mənə gülə gülə. Mən o qədər həzz alırdım ondan. Siz inanın ki, səhnədə gedib misal üçün ifa edərkən onun çox miqdarını alırsan. Amma mən çörəkdən bişirib aldığım puldan ondan çox... Necə deyim, belə... Zövq alırdınız, ondan çox zövq alırdınız. Bax belə, bir çörəkçi qızı verəcəyik sizə, Zərif. Və inanıram ki, bu çörəkçi qızımıza... Bir ara mənə halvacı qız deyirdilər, çünki halva qonum qonşu, Allah necə deyim, İmam Rəhmətə Hüseynin gedə. Payı olsun. Biz, misal üçün, Ehsan yaxşı süfrələr açaqda, Allah yolunda. Həmişə mənə deyirlər də, mən çaldıram halvaları. Aha. Halvacı qız deyirlər, indi çörəkçi qız. İndi çörəkçi qız deyirlər. Əsas odur ki, halvacı və çörəkçi yaxşı səslənir. Qoy bunu desinlər elə hər zaman. Gözəl, çünki halal zəhmətinizlə qazanırsınız. Əlbəttə, ən gözəl, mən heç qəti utanmıram, qəti əsla. Hətta fikrim var ki, hər şey bitsin, bir yer açım balaca da olsa. Və Mədnənin çörəyi olsun, niyə də yox? Niyə də yox, amma çox gözəl olar, həqiqətən də çox gözəl olar. Davam edirik, davam edirik. 410 min manat insan evlərini satdı və əli ilə rahat-rahat verdi bir adama və heç, bilmirəm, bu nətər olur belə? Adam bir manatını, iki manatını o zülümlə qazandığını, illah da siz o boyda zəhmətlə pul əldə eləyəsiniz və onu götürüb elə təqdim eləyəsiniz. Mən başa düşmədim ki, nə baş verir orada. Bunu danışacaq biz, amma istəyirəm ki, Təranə xanım hal-hazırda danışsın, görək övladları nə üçün onu bax belə çöllərə salıb. Siz Gəncədən gəlmişsiniz də, hə? Bəli, sağ olun, mənim. Gəncə şəhərindən gəlmişim. Nə işlə məşğul olursunuz siz ümumiyyətlə? Mən indi... Bəlkə maskanı açasınız, biz sizi lap yaxşı görək, yoxsa? Bəli, vaxtilə təhsil almışam Bakı şəhərində. Gəncə şəhərində işləmişəm, hüquq fakültəsini bitirmişəm, 2 ilə yaxın işləmişəm. Sonra qanunu, yəni kəbinin ailə həyatı qurmuşam və özür istəyirəm, böyük uşağım anadan gəlmə bitki kimi ağır xəstə olubdu, baş beyin paraliti. Nə kimi? Bitki kimi də anadan gəlmə xəstə olubdu, 2 tərəfli baş beyin paraliti, ananı tanımayan. Aha. 29 illik bütün həyatımı, 29 yaşına qədər. Övladınızın xəstəliyi var deyə sizə tanımır, yoxsa necə? Var idi, rəhmətə getdi. Ha, o rəhmətə, Allah rəhmət eləsin. İndi hal-hazırda 2 evladım var, oğlum var, 2 evladım. Bir evladım evləndirmişəm, yəni başqa da yerdə yaşayır özünün ayrı. Bir evladımla qalıram, o da istəmir, çıxardır ki, yəni çıxmalısan. Necə çıxmalısan, ananı necə çıxardır? Bəli. Nə deyir ki, yəni ev nə üçün? Yəni, mən argument tapa bilmirəm, istəyir, adam fikrinə gəlir ki, ev balacadır, fikirləşsən ki, nə əlaqəsi var, evin balaca olmağından ananın evdən çıxmağına nə əlaqəsi var? Yəni ki, və yaxud da qazancın olub olmamasının ananın evdən çıxması, elə onun sizin təqayüdünüz sizə bəs eləyir də. Bilirsiniz, Zahar müəllim. Elə fikirlər var ki, insan necə deyir, fikrini ifadə etməkdə çətinlik çəkir. Maskanı aça bilərsiniz? Aça bilərim, bəli. Ana üçün çətindir. Qurbanları bolluca olan ana üçün çox çətindir. Nələri qurban verdiniz siz? Bax, burada nələri qurban verdiniz? Vəzifəmi qurban vermişəm, birinci. İkinci, demək olar ki, cavanlığımı qurban vermişəm evlatlarıma. Evladlarıma qurban vermişəm, evladımın qəbrinə şax baxa bilirəm müzünə ki, yəni ki də o xəstə evladımın. Bəli, 2015-ci ildə rəhmətə getdi, qəfil və böyük oğluma Allah Taala gətirdi, eyni tarixdə, eyni saniyə bə saniyə böyük oğluma qız evladı. Yəni o oğlunun dünyasını dəyişəndə bu oğlunuzun qızı dünyaya gəldi. Eyni tarixdə Zahar müəllim, 12 noyabr, 12 noyabr. Bəli. Cümə axşamı, cümə axşamı, sübh namazında, sübh namazında. Yəni Allah Taalanın inayəti. Bəli, gətirdi, verdi, çox sağlam uşaqdır, çox qeyri-adi zəkaya malik uşaqdır. Ancaq təəssüf ki, yəni uşağı görə bilmirəm. Bu ölən oğlunuzun uşağıdır? Ölən qızım idi, biricik qızım, xəstə qızım. Bəli, indi hal-hazırda 2 oğlum var. Biri evlidir, mənlə yaşayan subay. Siz indi hansının uşağını görə bilmirsiniz? Evli. Evli. Ayırdığınızı, evləndirib ayırdığınızı. Bəli, bəli. Evləndirib ayırdığınız oğlunuzun qızını görə bilmirsiniz? Bəli, bəli, bəli. Onu niyə görə bilmirsiniz?
Yani böyle çıkır ki iki evladınızın ikisi de sizden üz döndürüldü. Döndürmek demezdim. İrsiyyət öz sözünü deyirdi. Ata uzun müddət evden başkası üçün yaşayan belə bir insan olub. Yani mən tək başıma büyütmüşəm Zahir müəllim. Üç evladı. Min bir əziyyətlə büyütmüşəm. Ama bunlar heç bir halda evladlarınızın sizden üz döndürməsinə haqq vermir. İndi istəyiniz nədir? Evlatlıqdan çıxartma. Qoy sual versinlər ki, ana niyə bu işi görür? Yəni, mənim həm dini təhsilim var. Niyə bu işi görür? O sualı ümmətə versinlər ki, niyə? Mən deyirəm ki, evlatlıqdan çıxardırım. Anam, olar ki, mən... Niyə çıxardım? Anam, olur ki, yəni bir məsələlər var ki, hər məsələ üçün, hər bir xırda hadisə üçün evdə baş verə bilən müəyyən münaqişə üçün evladlıqdan çıxarmaq da düz deyil, amma biz bilmirik, o uşaqları eşitməmişik və nə səbəbədir. Amma elə bilirik ki, siz burada inanclı insansınız və ümidvarıq ki, danışdıqlarınız da həqiqətə uyğun olacaq. Siz və hər halda... Hal-hazırda ev xanımıyam, demək olar ki. Bilirəm, nəsə belə bir məşğuliyyətiniz var mı? Bəli, Quran təhsilim var. Dini təhsilim var. Bəli. Dini təhsili bildim. Bəli, bəli. Nə edirsiniz siz onunla? Yəni istifadə edirsiniz onu? Bəli. Nəyə? Oxuyuram, Quran oxuyuram. Sonra? Paltar tikirəm, sarmalım. Bitirmişəm o kursu da. Onu bildim. Bəli. Yəni bu dini təhsilinizdən nə üçün istifadə edirsiniz? Hacı məndən yaxşı bilər, yəni Quran oxuyuram. Quranı oxuya bilər ölənləri için, bəli. Bir insana tövsiyə edə bilər. Mən bilirəm, onu bilirəm. Yəni onları bilirəm. Hə, mən lazım gələndə ərəb dilindən dərs keçirəm. Yəni istəyən. Siz Quran öyrənmisiniz ya ərəb dilini bilirsiniz? Quran öyrənmişəm. Quran öyrənmişəm. Ərəb dili, yəni müasir ərəb dili bildim. Tamam ayrıdır. Yəni Quranı oxunuş. Yəni zahirən üzdən oxunuşu bilər. Aydındır. Siz çox qəribə görsənirsiniz mənə. Qəribə bir energetika gəlir sizdən mənə. Bilmirəm niyə. Çox maraqlıdır. Mən bayaqdan baxıram sizə, qulaq asıram, amma çox qəribə bir energetika gəlir sizdən. Çox qəribə belə bir enerji gəlir, bilmirəm niyə. Hər halda yaxşıdır. Hə? Yaxşı olar hər halda. Yaxşı. Nədir bu? Bütün analar istəyər ki, Zahir müəllim. Evlatlarının gözəl abi həvasını görsün. Amma siz söhbəti gözəl... dəyişdiniz. Yəqin mənim rəhmətli İqbalamla bağlıdır o. Çünki o, bilirsiniz, mən istəməzdim kövrəlim. Yəni o 29 il qaranlıq həyat yaşadı. Mən də onunla bağlıyam, Zahir müəllim. 3 evlat böyüttüm, bütün Gəncə şəhərində. Ana, siz nə iş gördünüz ki bu uşaqlar sizə qarşı? Yəni siz özünüzü burada susulu bilirsiniz ya yox? Yoldaşım insan... günahkardır, hal-hazırda durur. Yoldaşım, anam, yaşayır mən... yoldaşım. Böyük evladım bu bir yerdə. Mən yoldaşımla işimiz yoxdur. Mən sizə sualı verdim. Çünki yoldaşım öyrədir uşaqlarını. Yaxsağdır da yoldaşız. Nə deyir öyrədir? Yəni... canını xəstə bir balaya görə şam eləyən bir ana var qarşımızda dediyinə görə. Yəni üzr istəyirəm. Yəni ki insan gördüyünü deməlidir, amma biz eşitdiyimizi danışırıq da hal-hazırda sizdən eşitdiyimizi. Və bir övladını da, üç övladı böyütdünüz, onlara analıq elədiniz, zülüm çəkdiniz, zəhmət çəkdiniz. Ata nə üçün, nə deyib, arqument nədir? İstəməzdim dərinliklərə gedim, nəsil dərinliyinə getmək istəməzdim. Çünki söz-söhbət çox olacaq. Zalım bir nəsli götürək. Zalım bir nəsildə məndən əvvələ, çünki mən dini insan olduğuma görə istəməzdim o tərzdə dərinliyə gedim. Məndən əvvəl də, yəni çox hadisələr olub. O nəsildə qadınlar əşya kimi baxılır və olub da, faktlar çoxdur. Amma istəməzdim ora dərinliyə girim, çünki ateşə tutarlar insanı. Bu dərəcədə istəyərdim sırf özümdən. Amma soruşursunuz, cavab vermək məcburiyyətindəyəm. Bəli, məndən əvvəl neçə qadınları, ahıl qadınları, şəxsən mənim özüm, yoldaşımın anasını döyüb öldürüblər. Yəni, mən bunu istəməzdim, ümumiləşdirim, amma soruşdur, mən də cavab verirəm. Yəni, qanun belədir orada. Qadın bir əşya kimi, heçdir. Ata kafir də olsa, zalim də olsa, heç nə də olsa, mütləq ata adı onlarda ucadır.
Ama hanım, no, əslində mən çox üzr istəyirəm. Bir istəyirəm məsələyə toxunam. İstər ana, istər ata övlad üçün kafir də olsa əzizdir. Bilirəm. Hədisdə var, peyğəmbərimiz buyurur ki, ananın üzünə baxmaq ibadətdir. Ananın ayağını öpmək Kəbənin astanasını öpməyə bərabərdir. Bəli. Ata belə kafir də olsa, sən onun əleyhinə çıxa bilməzsən, o sənin üçün əziz olmalıdır. Yəni bu dinimizdə yoxdur, ya, bu kafirdir deyə o kafirliyinə görə sən yol, ona əks getməlisən. O baxımdan demək istəyirəm ki, o övladlara biz deyə bilmərik ki, atasına qarşı çıxsınlar. O qədər pis fərdişdə olan övladlar, atalar var ki, övladlar olanın üzərinə qala bilmirlər. Mən bayaqdan xanıma baxıram, siz bilmirəm, diqqət vermişsiniz bayaqdan xanıma, Mədinə xanım. Bayaqdan başını belə aşağı salıb dayanıbdı və heç başını qaldırmayıbdı Nisa xanım xanım. Sanki fikri başqa yerdir. Yox, fikri başqa yerdir, sanki utanır. Özünü bir günahlandırma var sanki. Sanki utanır, 410 mini gedən sən, evləri satılıb pulu əlindən çıxan sən, utanan da sən. Yəni dediyinə görə ya. Ayıb nədən ayıbdır? Yəni 410 min manatınız gedib sizin, başa düşürsünüz? Nisa xanım xanım, nədən utanırsınız? Siz niyə başınızı aşağı salmışsınız? Yəni siz elə edirsiniz ki, biz sizə inana bilmirik ki, doğrudan mı bu adamlar 410 mini gedir? Mikrofona danışın, zəhmət olmasa. Əlimdədir kağız. Nə kağızdır o kağızlar? Evi satmağım, imza atmağım, pulu götürməyi bir yerdə. O kişi kim idi ki, siz buna bu qədər etibar eləmişdiniz? Bu dəqiqə. Mən ona bir ailə gedib gəlmişim, yaxınımdır. Mikrofonu yaxın saxlayın, biz sizi yaxşı eşitməyik. Bizə qonşu olub vaxtında, çox köməklik eləyib, çox çətin vaxtda da əl atıb. Duz çörəyi itirmək mənə çox ağır gəlir. Amma onun etdiyi bu səhifə, mən gör nə qədər məcbur olmuşam ki, mən bura çıxmışam. Hər şey pulla ölçülmür. İnsan bu qədər duz çörəyi itirəndə, o göydəki Allahdan qorxmalıdır. Mənə zamanında çox kömək edir. Bu evləri satanda o sizlə iştirak eləyirdi mi orada? Hə, olar, mən onda danışım qısası. İndi danışacaqsınız, bizim hüquqşünasımız gələcəkdir. O istəyirəm ki, burada olanda siz bunları danışasınız ki, sənətlərə baxa bilərəm. Ümumiyyətlə, burada pulu verməyiniz barəsində sənət var mı? Pulu ona verməyiniz barəsində. Bu başqa adamlardır, hə? Bunların hə, aidiyyəti yoxdur da, bunlar nə əlaqəsi? 450 minə satmışsınız evi. Neçə evi? 3 evi yoxsa 1 evi? Ha, 3 mülkün 3-ünü də. Ha, 3 mülkdür də. Yəni 3 bir mülkdür, 3 mənzildir. 3 mənzildir, aha. Bu hardaydı bu ev? Kubinkada, aha. Yo, ona verdiyiniz pul barəsində sənəd var mı? Video görüntülər də var. Özü də danmır ha. Prosa mən utanıram, pula görə gəlib bura çıxmışam. Bu pul abi, simişka pulu deyil, ey anam, 410 min manat pul deyil, siz nə danışırsınız? 410 min manatdan söhbət gedirik. Zaur, mən çox üzr istəyirəm, sadəcə biraz, bəlkə mən anlamıram, xanım evi satıb, bir yad bir insanın köməyi ilə belə başa düşür. Yox, gəli olub. Yad nə barədə deyirəm? Qonşu, dost. Hədə qan qohumu deyil, qohumu deyil sizlə. Yəni sizin qan qohumunuz deyil. Yəni sizin evladlarınız yoxdurmu yaxın bir qohum ki, siz onlarla bu işi görəydiniz? Niyət, niyət. Yəni belə demək istəyir ki, Mədinə xanım, niyə sorğulamadan mı siz onu verdiniz? Göz fikrini çatdırsın da, buyurun yaxın. İndi mən istəyirəm Əkbər bəy gəlsin, Əkbər bəyin yanında, hüquqşünasımızın yanında bu məsələləri müzakirə edək. Zəhmət olmasa, mikrofonu biz, götürün siz də mikrofonu, sonra bizim Əminətin deyəcəkləri var atası ilə bağlı. Buyur Əminət, eşidirəm səni. Zəhru müəllim, biz dünənlərdə danışdıq, bu, mən ondan şəkilli istədim rəqsanədən. 2012-dən bu yana mənə o şəkil ata bilmədi. 2012-ci ildə axırıncı şəkilləridir. Bu 9 ildə atam harada olub? Niyə gizlətdilər bizdən? Dedi, 2012-ci ildə bizdən ayrılıb Moskvada yaşayıb, tək yaşayıb. Ölənə yaxın dedi, xəstə idi, gəlib yanımıza, deyib, onkoloji problem olub, əməliyyat elətdirmişik, gözündə problem olub, əməliyyat elətmişik. İmini mənim bura çıxan vaxtı dedi ki, atın rəhmətə gedib.
sizə bir həftə qabaq deyir, bizə ayın birin deyir. Heç bir məlumat üstüsünü tutmur, mən də ona görə atamın öldüyünə inanmıram. Əgər bəlkə də indi özü istəyir, gəlmək istəmir, özünü ölmüş kimi göstərirsə, heç Azərbaycana gəlməsin o. Qalır qoqalsın, sağ qalsın qoqalsın yerində, bizə anamız bəsdir. Yəni, zaten ata öz seçimini eləyib, əgər ölüb və ya da ölməyibsə. Ki, mənə belə gəldi ki, mən belə başa düşdüm ki, 2015-ci ildə biz bunları tapmışıq və biz ora müraciət eləmişik. Onlar deyiblər ki, o adam burada yoxdur, axtarmayın deyiblərsə. Və sonradan burada dəmir qaba germetik şəkildə, morqa gedən adamları germetik şəkildə göndərmirlər ki, haradasa gəldim, bayaq ona görə edim ki, haradasa başqa yerdən, uzaq bir səfərdən gətirdən tamamilər olurdu. Deyir, 2012-ci ildə Moskvada olub adam tək yaşayıb. Ölənə yaxın deyir, xəstə olub, bizi yenə zəng elib, bizi tapıb. Onları niyə tapıb? Biz yox uyduq. Yəni? Biz 5 uyduq burada, onlar 2 nəfər idi. Yəni bir də, bir də bir məqam var. Yaxşı, bir qadın bu kişi ilə heç bir yuxarı aşağı, heç bir bağı yoxdur. Uzaq başı rəsmi nikahları ola bilər də. Rəsmi nikahı anamla. Rəsmi nikahı da anası ilədir. Yəni onunla da rəsmi nikahı da yoxdur. O niyə onu xərçəngini müalicə elətdirsin? Bundan övladı yoxdur ki, desin ki, uşağımın atasıdır, istəyirəm sağ qalsın. Ki gözlərinə deyə yəni, əməliyyat elətdirmiş. Salam əleyküm, gəlib lapdan tanış olublar birdən-birə. Hə, salam əleyküm. Bu buna nəyə görə bu qədər xərç çəksin ki? Ona inanmırıq. Bu 9 ildə nə eləyə bilərsə elə bəlkə bunlar başına bir oyun gətirir. Mənim əgər ki, sizin atanız hardasa başqa yerdə dünyasını dəyişib. Deyil, və onu ona görə, onu germetik ona görə deyirlər ki, germetik formada qablaşdırıb göndəriblər bu adam. Üzr istəyirəm bu ifadələrimə görə. Onu eləcə bax belə qutuya qoyub onu o halda göstərirlər. Çünki morqda bu adam yarılmalıdır, açılmalıdır. Qohum əqrabasını çağırırlar. İstəyirsən qutuda apar, istəyirsən yeşikdə apar, istəyirsən nə bilim nasıl qada apar. Bu qədər sual verdi Zahir müəllim. Bu 2012-dən dedim bu yanaxı şəkli yoxdur. Bunun bir şəkilləri biz qabaq da görmüşük. İnternetdən özümüz araşdırmışıq, özü bizə dostluq atıb biz gedib görmüşük ki, bunun şəklində, profilində bizim atamızın şəkilləridir. O bildik deyilir də. İndi 9 ildə deyir ki, 9 ildə bizimlə yaşamır bu adam. Yaşamırsa nətər oldu sizin yanınızda gəldi öldü bu adam? Necə oldu? Bəlkə neysə başına iş gəlib. Mənə elə gəlir ki, atanızın rəsmi qeydiyyatı olduğu ünvan, bəli. Mən belə düşünürəm ki, atanızın rəsmi qeydiyyatda olduğu orada ünvan, olduğu məhz Omskda olduğuna görə, bu hardasa başqa bir yerdə dünyasını dəyişdiyinə görə, sənədlər çıxıb üstündən, baxıb görüblər ki, bu adam bəli. Omskda yaşayır, qeydiyyat buradadır, onu eləcəsinə yeşiyə qoyub göndəriblər onların üstünə ki, al, bu da gəlir. İcazəniz də bir cümlədə deyim, baxın görün, yəni bu belə bir insandır. Ki Azərbaycanlılar ümumiyyətlə bir-birlərini azdan çoxdan tanıyır. Orada diaspora var, digər təşkilatlar var. Necə ola bilər ki, bunun sağlığı haqqında bir nəfər bugün informasiya verə bilir də biz sağdırsa, axır bir nəfər onu görərdi. Yəni ya zindanda olmalıdır, ya bu ölüb də. Əgər bu sağdırsa, hər halda bir şəhərdə, qırağda, Azərbaycanlılar yenə deyirəm də bilər, istiqanlıdırlar, bir-birini görürlər, tanıyırlar. Hadi gəlmişdi də bizə belə bir informasiya. O olub 2015-də deyilsin. 2015-də biz axtarış eləyəndə. 2015-də indi mən indən danışıram. İndi bu qədər müzakirə gedir ha. Dünənləri ya bugün ya sabah axır bir informasiya sızsa, bilərik ki o dərhal... Yəni o zaman gəlin belə eləyək də. Biz indi siz gedəcəksiniz, bilirəm, rayona getməlisiniz. Mənə maraqlıdır ki, bax bu fəzaləti tanıyan insanlar, onun doğrudan da öldüyü barəsində bizə məlumat versinlər. Deyirlər ki, ölüb. Heç bir məlumat da verən yox, heç bir adam zəngi. Dinimizdə də var ki, bir insanın, əgər onun cəsədi ortada yoxsa, ən ədalətli insan, yəni haqdan başı çıxan insan, özünə haq hesab edən insanlar məlumat verməlidir ki, bu həqiqətən belədir. Həqiqətən belədir, yoxsa yox. Bir də Zahir müəllim, özüm demək istəyirəm ki, əgər sağdırsa, çıxsın, istəmir efirə çıxsın, bir video şəklində də danışsın ki, istəmirəm, əl çəkin, ölmüş bilin. Biz ona da razıyıq. Axı bilək ki, özü dedi. Niyə bir dənə adam insan zəng eləmir bu verilişə? Amma bax, bu qədər həngamənin quraşdırılması, burada lap ölməyibsə, burada atanın əli varsa, demək ki, atan ümumiyyətlə gəlmək istəmir. Çünki bunu o qadın, siz deyirsiniz ki, onun təzə tanış olublar da, indi təzə olmasa da illər, yəni doğması deyil, onu müalicə elətdirib falan filan. Deməli, görün o qadın ona nə dərəcədə doğmadır və nə dərəcədə ona bağlıdır ki, onun bu qədər əziyyətin çəkir. Yəni, biz Səltənətdən bax, hazırda bizim əməkdaşlar Tərənə xanım danışır Səltənətdən, deyirsiniz, yəni necə düşünə bilərsiniz ki, biz belə bir zarafat eləyə bilərik? Mən belə bir mövzu ilə zarafat eləyə bilərəm. Mən isə onlara inanmıram, çünki mən 2012-dən bu yana mən atamın şəklini istədim. İnanmırsansa, Omskya bir neçə müddətdən sonra gedə bilərsən, sən orada məhkəməyə müraciət eləyə bilərsən. Sonra DNK analizi gedə bilər orada. DNK analizindən sonra tam bəlli olacaq ki, o sizin atanız yoxsa tanısı. Qanunlu uşaqları bizi, qanunlu yoldaşı mənim anamdır.
Mən belə başa düşdüm ki, çatanızın heç nəyi olmuyor burada. Mən belə hiss elədim. Heç bəlkə əgər atanın nədən heç xəbəri yoxdur. Əgər qanundan söhbət yəni mən düşünürəm ki, orada heç atanızın... Zahir müəllim, bir də ki, o ölüm sənədini verə bilər. Möhürsüz ölüm sənədi olmur. Bir də o sənədin əsl şəxsi hardan verilib. Biz onu da öyrənmək istəyirik. Kim verib bu sənədi? Axı öləndə hamısı bilinir ki, hansı idarədən alınır da bu. Biz heç onun meytini qoymarıq orada qalsın, əgər mənim atamsa. Ölüm kağızlarını bütün yerlərdə poliklinikalara ümumiyyətə. Hətta üzr istəyirəm. Bizə məsələn tövsiyə olunurdu ki, adətən insanlar ölüm şəhadətnaməsini 3 gün ərzində almırlar və qalır sonra problemə çevrilir. Biz insanlara çatdırırdıq ki, ümumi pandemiyadan qabaq ki, sizin atanız, ananız rəhmətə gedibsə, dərhal müraciət edin poliklinikalara öz ölüm sənədlərini, yəni valideynin ölüm sənədlərini. Həm də elə olur ki, insan dünyadan keçəndə bir neçə aydan sonra sosial onun pensiya kartına pul yükləyir. Bunu da araşdırmaq üçün bu lazım olur dövlətimizə. Bəli, bəli, tamamda doğrudur. Mədənə nə söyləyir? Orada elə yazıblar ki, pomişom sınqovu yaşı, qatoru girmitiçnə apayan. Apayan, yəni bunu svarkalayıblar. Yəni, xanım, o hansı ünvana çatdırılıbsa, peçat da var orada. Ümumiyyətlə, durovların hər biri... O başqa yerdə rəhmətə gedib. O başqa yerdə rəhmətə gedib, gətirirlər ora. Xəstələrinə yaxın bizə məlumat gəlib ki, xəstəyəm, gəlirəm yanınıza, biz qəbulləmişik onu. Ancaq bu 9 ildə bir dənə şəkil yoxdur. İnanmırıq biz sən niyə? Gəh belə deyir, gəh belə deyir. İndi də mənim qardaşımı dəvət edir ki, gəl də atamın qoxusunu səndən alam. O necədir, nə qədər doğrudur? Amma qardaşınızı dəvət etməyə və qardaşınızın gedməsi çox ki, aydındır, əminəcəm, mən düşünürəm ki, biz bu məsələni araşdırmaqdan ötürü yeganə çıxış yolumuz sizin Omsk-a getməyiniz. Orada atanızın qəbrinin deyildiyi yeri, o bizdə hamısı var, sizə təqdim eləyəcəyik. Hətta nömrələr sizdə var, onsuz da onlarla da danışırsınız. Diaspora nömrələrini də, üzvlərinin nömrələrini də sizə təhvil verəcəyik. Narahat olmayın, nə lazımdır biz əlimizdən gələcək ki, siz gedəndə ekshumasiya elətdirib ən azı atanızı bəlkə gətirmək istəyəcəksiniz Azərbaycana. Bəlli olandan sonra ki, əgər olsa atanızı da götürüb Azərbaycana gətirməkdə də sizə dəstək olmağa hazır. Biz, hər zaman. Allah rəhmət eləsin, əgər rəhmətə gedibsə, yoxdursa da Allah rəhmət eləsin. Hər iki halda rəhmət eləsin Allah Teala. Sizi yola salaq, zəhmət olmasa, uşaqlar qarşılayın, zəhmət olmasa, sağ-salamat gedin. Anasını vaxtsız itirdi, atasının üzünü görmədi, nənəsinin himayəsində böyüdü, arzuları, xəyalları puç oldu. İndi Azad heç vaxt görmədiyi atasını axtarır. Türkmenistandan xəbər gəldi. Birazdan. 3 mülk sahibi olan qadın küçələrə düşdü. Evsiz, eşiksiz qaldı. Daha bir dələduzluq hadisəsi. Yolun ortasında qadını aldatdılar. Söhbət nə az, nə çox. Düz 410 min manatdan gedir. Təfərrüatlar birazdan. Təfərrüat sənin? Atan türkməndir. Azadın atası türkməndir. Təxminən 38 il bundan qabaq o Azadın anası ilə ailə həyatı qurur, Gəncədə yaşayırlar, sonra köçürlər Türkmənistana. Bəli. Türkmənistanda yaşayırlar. Daha sonra Azad dünyaya gələr gəlməz onlar gəlirlər Azərbaycana. Anası Azadla bərabər gəlir Azərbaycana. Sən Türkmənistanda doğuldun da, deyilmi? Bəli, zəhər. Türkmənistanda doğulur, onlar sonra gəlirlər Azərbaycana, Gəncəyə. Azadın anası atasından ayrılır, çıxır, gəlir. 6 aydan sonra isə Azadın anası dünyasını dəyişir. Və Azad qalır nənəsinin himayəsində. Atası 2 dəfə Azadın arxasınca gəlir ki, onu aparsın. Nənəsi onu vermir. Azadın 15 yaşı olanda nənəsi də dünyasını dəyişir. Azad, bax, elə belə deyək, adı kimi Azad böyüyür də, yəni ki, harada gəldi, necə gəldi, yəni çox böyük əziyyətlərlə böyüyür. Hal-hazırda, onu söyləyim ki, Germanımız var burada. German, xoş gəlmişsiniz studiyamıza. German öz doğma atasını axtarır. Atanızın şəkli varmı German? Xeyr, yox. Heç nə yoxdur. Soyadı, adı, ata adını söyləyə bilərsiniz mi? Pisahov Ernest Abramovic. Abramovic. Səhv eləmirəmsə. Yazmışdıq biz. Pisahov. Pisahov Ernest. Rombomovic. Rombomovic, Rombomovic. Pisahov Ernest.
Rombomoviç. Milliyyətçi Yahudi əsillidir də, atanız Yahudidir, deyil mi? Və Azərbaycanda yaşayıb atanız. Bəli, nə qədər müddət yaşayıb Azərbaycanda? Bilmirəm. Bilmirsən? Bilmirəm. Ananızla nə zaman ailə qurublar? Ailə, necə, ailə qurmayıblar onlar. Ha, onlar ailə qurmayıblar. Cavan idilər. Vətəndaş nigahı olub onların arasında. Qazdanski bıraqda, belə, belə deyək də. Atanız sizin varlığınızdan xəbəri olub, bilib ki, siz varsınız, bəli, yoxsa yoxdur. Ananızdan nə zaman? Alaqə saxlayırdılar onlar əvvəl. Necə, uca, mən elə bir ki, uca doldum, alaqə saxlayırdı. Siz rus dilisiniz, istəsəniz fikirlərinizi rusca deyə bilərsiniz, problem yoxdur, biz tərcümə eləyərik. Yox, danışıram. Ha, buyurun, buyurun. Amma ananız Azərbaycanlıdır da? Metis. Metisdir o da. Neçə illər uca axtaram, uşaqlıqdan. 3 il var uca rəhmətə gedib bu. Öldürüblər prosto evsə. Sumkanı götürmək istəyəndə başından möhkəm vurublar, qan düşüb bu. Evsə. Bir gün ərzində işitmişim ki, belə hadisə olub. Belə şəkil də yox idi. Bir dənə şəkil var, prosto çox köhnə şəkildir. Niyə sən hamilə vaxtında bizi atdın, getdin? Mən çox maraqlıdır, o nə deyəcək? Əsas buna görə mən istəyirəm. Bax, German və Azad hər ikisi də analarından bir o qədər doymadılar. Onlar elə demək olar ki, ata üzü də heç görməyib hər ikisi də. Hər ikisi də. Bugün German studiyamızda atasının axtarışındadır. Çox böyük əziyyətlərlə böyüyüb, bugün özü ayaq üstündədir, ailə həyatı qurubdur. Allah xoşbəxt eləsin və gözəl balalar nəsib eləsin sizə, German. Və doğrudan da çox çətindir bugün German üçün və bilmək istəyir ki, görüm niyə, nə üçün onun anasını tək qoydu getdi, nəyə görə hamilə-hamilə qoydu getdi. Heç olmasa uşağının doğulmağını gözləmədi ki, görsün bunun uşağı necə bir uşaqdır, necə bir övlad olacaqdır. Yox, illər boyu sonradan tapıydı, kömək eləyirdi onun böyüməsində, onun tərbiyəsində. Yəni, ən azından müdaxilələri olardı, yaxşı mənada bir ata olaraq. Yəni, ən azı bu fikirləşməliydi ki, mən hamilə qadın qoyub gedirəm də. Yəni, sevdiyim, münasibət göstərdiyim, çox istədiyim bir qadınla ailə qurmuşam, münasibətim olub və övladım dünyaya gələcək. Və mən heç olmasa bir 5 ildən sonra zəng vurum görüm necədir, nədir vəziyyəti, o uşaq necə doğuldu, necə dünyaya gəldi, necə böyüyür. Yəni, atanızı nənəsi, anası aparıb da, mən belə başa düşdüm ki, hə? Bəli. Nənənizin adı nə olub? Zinayda. Zinayda. Bəli. O köçürmüş Azərbaycandan deyəsən, hə? Bəli. Onlar Azərbaycanda neçə il yaşayıblar? Bilmirəm. Onu bilmirsiniz. Amma Azərbaycan cüudları olub da, Bakinski yevri. Gorski yevri. Gorski. Dağ yevriləri. Burada yaşayıblar, sonradan köçüblər. Aha. Sonra onlar, deyəsən, sonuncu məlumatı atanızdan Brooklyn-dən almışsınız, Amerikadan. Bəli, bəli, bəli. O məlumatı sizə kim verir? Onlar atam gedəndə adres verib, nömrəni verib. Onun elə bir ki, atasının anası bildi ki, yenə biz onlar danışını alaqə saxlayırlar. Suda sifəzlər kəsib, üçün. Əlaqələr tamam. Bəli, bəli, bəli. Ondan sonra uca tapa bilməmişim. Zaur bəy, nənə ilə ananın arasında nəsə bir problem var imiş ki, demək ki, nənə atanı da götürüb gedib. Necə idi münasibətləri? Bu sizin ananızdır. Bəli. Bu şəkilləri kim cırıb belə? Belə idi, köhnə şəkildir bu. Ha, elə belə olur. Burası belədir. Heç kim cırmıyor, heç kim əlidirməyib. Burası Belə deyək, rəsmi nikahı olmuyor, amma... Belə evlənmək istəyiblər onlar, anası qoymayıb, heç nə anası qoymayıb. Sevibirlər də bir-birlərini, sevibirlər bir-birlərini və münasibətləri olubdu və evlənmək istəyiblər, amma ana icazı verir. Anası sağdı mı, Zahir bəy? Anası yox, anası rəmsədir. Amma sadəcə olaraq, övladın o atası odurmu, o deyilmi, o da bir mübahisə belədə olabilir. Odur, bəli, bəli, odur. Yəni, bu hesab edir. Çünki xanımın... Anası istəyirdi, atasının anası istəyirdi ki, o da... Yevri olsun, Yahudi olsun. Hə, xanımı da, aldığı xanım da Yahudi olsun. Bilirsiniz niyə görə? Cüudlarda belə bir qanun var. Həyat yoldaşının
adı ilə gedir də, nəslin davamçısı. Yəni ana xətti olaraq. Ata ilə gedmir, ana ilə gedir, bəli. Ona görə hər bir cud xanım olaraq, mən bunu tam dəqiq bilirəm, İstəyir ki, oğlu cud xanımı alsın Yahudilə. Ki, nəsil davamçısı belə geçsin. İndi Zahir bəy, qardaşımızın doğum haqqında şahadətnaməsi, ata qrafında nə yazılıb? Ata adı yazılıbmı doğum haqqında şahadətnamədə? Svidestvo rojdeniya, orada var atanızın adı. Bilmiyorum. Нет, ваше свидетельство о рождении. На вашем написано графа там отец, что написано? Я даже не знаю, я даже не. У вас метрики есть или нету? Паспорт? Метрика, да. Да, да, да. Орда не язла бата Ерна. А, фамилия то что? Отчество. Отчество, да. А, Эрнестович. Эрнестович язла. Да, да, да. Она Зар ve anasının arzusuna uygun olarak yazılıp ama bu Aydındır. Yəni biz onu hüquq tərəfindən çox indi hal-hazırda atasını istəyirik tapaq. Və artıq neçə sizin neçə yaşınız var? 28. 28 ildir ki ondan xəbər yoxdur. Ən son məlumatı Brooklyn'de olduğunu nə zaman aldınız? Sizə nə vaxt dedilər ki o Brooklyn'dədir? Nə vaxt eşitdiniz bu xəbəri? No, 10 il əvvəl. 10 il bundan qabaq. Bəli. Sizin 18 yaşınız olanda. Bəli. Atanızı axtarmaqda məqsədiniz nədir? Sual verməyə, niyə atıb, niyə... Nu, nə biləm. Amma təksiniz, hal-hazırdır. Hansı elədir ki, elə bir sınırsın, hamilə qadındır, kimdir atan? Nu, necə ata bilər, qaçar? Yaqın bu sualları ananıza zamanında vermişsiniz. Bax, German, ananız nə deyirdi atanız barəsində? Soruşmamışam, heç nə. Heç vaxt soruşmamışsınız. Yəni, necə bir insanıydı deyirdi? Heç olmasa demişdi, yaxşı adamıydı. Heç nə, heç nə, heç nə. Özüm soruşmurdum, yox, heç nə. Maraqlamırdı. Ananız nə zaman rəhmətə getdi? Nə zaman, necə? Neçə yaşınızda siz atanınız? Ananız nə vaxt rəhmətə getdi? 42, 42, 43. 42, 43 yaşında, neçənci ildə? 72. Сколько лет, как она умерла? А, 4 года, 4 лет. 4 лет bundan qabaq rəhmətə gedib. 24 yaşı olarkən. Başqa bir bacınız, qardaşınız var mı, yoxsa yox? Xeyr. Yox, təksiniz. Ananız ailə qurmadı heç vaxt? Yox. Ana не вышла да замуж? Нет, нет. Никогда. Нәе görə? Любила или как? Я не знаю. Мен elə bilirəm ki, Zavralar böyük bir eşq yaşayıb. Məncə, böyük bir məhəbbət olmasaydı. Yaşları uyğun, ikisi gənc. Oğlunda haqqı gözəl dedi də məntiqində. Mən sual verəcəyim ki, nə üçün bunu etdi? Nə üçün bunu etdi? Əslində, böyük bir məntiqli sözü. Ya, bu sualın cavabı yoxdur. Aydındır. Bəs atan səni qəbul eləsə, ümumiyyətlə istəsə ki, gedəsən onun yanına. Lazımdır. İstəmirsən. Prosto bilmək istəyirəm. Ananda heç bir şəkli də qalmayıbdı da, hə? Bir dənə bu qalıb da şəkil. Bir dənə bu şəkil qalıb. Kimdir da bu, bilmək istəyirəm. Nədir bu, kimdir bu? Sadəcə, bilirsiniz necə, bir acısı var. O indi danışır, mən hiss edirəm ki, nə boyda içində, bəli. Bir acıq, bir hirs var və o onu sadəcə gözlərinin içində baxıb sualı vermək istəyir. Yəni, məncə, kimdir sualı bilirsiniz nədir? Yəni, kimdir sualı odur ki, sən kimsən ki, mənim anamı bu vəziyyətdə qoydun getdin də? Niyə görə o qadın? Yəni, anasının əziyyətlərini gördüyünə görə, anasının zəhmətini gördüyünə görə, anasının ona çəkdiyi o zülümü gördüyünə görə ki, belə bir qadını necə atıb getmək olar da? Yəni, demək istəyir, ananı mən tanıyıram. Ana bu cür insandır. Bəli. Yəni, əksində, məntiqlə veriləndə, yəni, bəs sən nə yolcusan, nə işin sahibisən və kimsən? Atanı tanımadığı üçün tanımaq istəyir. Zavrı ilə də anasını olsaydı, bu dərəcədə içində ağrı, acı olmazdı. Atasını da itirib, anasını itirib özü də faciəvi bir şəkildir. Bu, böyük bir bəladır, bu, böyük bir, çox bir ağrılıdır, acılıdır. Ona görə daha çox. Я думаю, после смерти мамы еще больше, да, вас это чувство разрослось, правильно? Ki, ananızın ölümündən sonra istəyiniz daha da böyüdü ki, atanızı atamaqdır. Bəlkə də anam sağ olardı. Düşünür ki, sən yanımızda olsaydın, anam sağ olardı. Sağ üçün, ən azından. Sizin ananızdan başqa qohumunuz var? Nənəniz, babanız, dayılarınız? Xeyr. Heç kim yoxdur? Amamını... Təksiz. Mən, nənə, yoldaşım. Hədə, nənə var. Nənəniz, siz və yoldaşınız. Ananın anası da... Ana nənənizin, ananızın anası və nənənizin başqa oğlu, qızı yoxdur? Var, qızı var. Rusiyyətdə qalır. Ha, o Rusiyada qalır. Yəni, xalası da. Xalanız var. Bir dənə xalanız var, o da Rusiyada qalır. Aydın da, biz inanırıq ki, atanızdan sizə tezliklə xəbər verəcəyik. 38 ildə atanı görmürsən.
38 ildir atandan xəbərin yoxdur. 38 ildir ki bilmirsən kimlər var, qardaşın var mı, bacın var mı? Əmilərin, əmin uşaqları. 38 ildir sən axtarırsan, 3 günə də biz tapdıq. Azad, sənə bugün xəbərlərim çoxdur. Səbirli ol. Elə xəbər demişkən, xəbərlərdən sonra görəcəksən hər şeyi. Və mən istəyirəm ki, German, ümidləriniz nə qədərdir atanızın tapılması ilə bağlı? Amma tam səmimi deyin də. Честно скажите. Yəni, həm də bir atanızı görmək istəyirsiniz də eyni zamanda. Təkcə sual vermək yox da. Yəni ki, həm də görmək də görüm necə insandır. Bəlkə dəstəyi dəyər sizə, köməyi dəyər sizə. Bugünə qədər dəyməyib, amma bugün bəlkə sizə onun köməyi dəyə bilər. Sən işləyirsən, çalışırsan? Bəli, işləyirəm. Harda? Aşpazam. Aşpazsan? Yaxşı yeməklər hazırlayırsan onda? Suşi hazırlayırsan. İnşallah bir dəfə gələrik sənin suşilərindən də dadarıq Allahın köməkliyi ilə. Və özün-özünü dolandırırsan da, yaşayışın var, bəli, dolanışığın var, şükür Allaha. Bəli. Neçə ildir çalışırsan, bax belə ümumiyyətlə sən? 9 il işləyirəm, 9 ildir. 9 ildir işləyirsən, çalışırsan. Və qazanırsan, ailəni də dolandırırsan. Təzə ailə qurmusan belə başa düşürsən. Yeni ailə qurmusan. Bəli. Və atanın bir dəstəyi olsa sənə, məsələn, çox imkanlı bir insan imişsən demə, məsəl üçün. Məsələn, sənin üçün bir sushi restoranı açsa. Lazımdır. İstəməzsən. Mən bir sual vermək istərdim Ernesta. Niyə? Amma səmimi cavab versin də. Mən bilmirəm, bəlkə mən səhv edirəm. Buyurun. Amma elə bilirəm ki, Ernest onu görsə, belə elə bilirəm ki... Hissiyat yoxdur da. Ну, bu təbii. Тебе агрессия есть к отношению к нему? Хорошего ничего нету. Heç bir yaxşı heç nə yoxdur. Yaxşı yoxdur. Tutar bir tərəf. Amma birdən məsələn görsən ki, atan pis insan deyil. Elə gətirib də belə gətirib ki, atan məcbur qalıbdır. Burada çox insanlar, çox ailələr var ki, onlar məcbur rəyat qarşısında qalıblar və belə bir hadisə baş verib. Bəlkə nə vaxtsa atan zəng eləyib sənə deməyiblər. Bəlkə nə vaxt əlaqə saxlayıb ki, qorxublar ki, German birdən bizi qoyab gedər. Bəlkə atan doğrudan da səni axtarıb. Bəlkə doğrudan da səni istəyib. Bəlkə istəyib ki, sənə yaxşı bir həyat yaşatsın. Gəl, bəri başdan qərar verməyək. Zahir bəy, çox-çox üzrəm. O bəlkələrin daxilindən bir dənə cümlə əlavə edək. Ola bilsin ki, bunun hamiləni çatasa bilməyib. Ola bilər də, Zahir bəy. Ola bilərmi ki, anan hamilə olanda atan bilməsin bunu? Yox, bilir. Yəni ki, neçə... Görsənirmiş artıq. Artıq görünürmüş və bilinirmiş. Zahir bəy, əslində siz sadaladığınız bütün bu şeylərin cavabını axtarıb tapmaq üçün atasını istəyir. Bəli, mən düşünürəm ki, bəlkə də sənin atan tələbatı yoxdur, tamamilə doğrudur. Çünki zaten işləyir, ehtiyaclarını qarşılayır, ailəsini saxlayır. Atasının dəstəyinə ehtiyacı yoxdur bu durumda. Sadəcə onun beynində olan suallar var. Onlara cavab tapmaq istəyir və bu an bu dəqiqədə ona lazım olan insan atasıdır. Amma tapıb atasını 2015-ci ildə. Yox. Yox. Amma Zahir bəy, bir şey də qeyd edəsək ki, 10 il öncə tapıb atasını. Məlumat alıb. Məlumat alıb. Məlumat alıb. Mən elə düşünürəm ki, düzdür, Allah bütün anaları qorusun, amma nə qədər ana ki istəmir bunlar görüşsün, o elə də istəməyəcək. Tapılsa da o yenə də qoymayacaq. Amma bəlkə heç anası dünyada yoxdur. Ata anası sağdırsa Zahir bəy, o belə maniələr davam eləyə bilər bugünə. Bəli, mən düşünmürəm, mən elə gəlir ki, atan ananı sevibsə və məcburiyyət qarşısında qalıb gedibsə, indi məsələn, ənənələr var, adətlər var, o adətlərə qarşı çıxa bilməyibdir, o ənənələrə qarşı çıxa bilməyibdir. Yəni ki, bütün bunların hamısını nəzərə alsaq, mən nəsə ürəyimdə belə bir his var ki, sənin atan pis insan deyil və o səni... Heç vaxt görmədiyi atasını axtarır. Türkmenistan'dan haber geldi. Birazdan. Ki ola bilər ki, efirdəyik hal-hazırda. Bəlkə ola bilər ki, anan gil tərəfdə istəməyibdi o səni versin. O qorxub ki, gəlib aparar birdən. Hə, yəni ki, o desə ki, axtarmışam. Mikrofona zəhmət olmasa. Bəli.
Eğer görsem ki o oje axtarır da elirdi, ha, oje başka şey. Yaxşı, siz istediğiniz cevabları aldınız deyək ki suallarından. Yani, bu sizin için neyi değiştirecek? Çok şey. Məsələn? İçinin yani, iç dünyasının azından özünün içində bir aləmində dünyasında həqiqəti ortaya qoyacaqdır. Onu mən sizə başa sala bilmərəm. Artıq yani, bu adam bu saat anlaşılmazlıq içərisində qalıb da ki, nə baş verib, niyə baş verib, nə üçün olub bütün bunlar hamısı, niyə mənim anam qalmalıydı belə, niyə mənim anam bu əziyyəti çəkməliydi, niyə mən bu əziyyəti çəkməliydim? Onu bu dəqiqə içində ən böyük sual, ən böyük sual odur ki, ən böyük içini ağrıdan odur ki, если я буду не права, əgər mən düz olmasam deyəsən. Bilmirəm, rus dilində deyim ona. Deyin, çünki rus. Мне кажется, если я не права, скажите, что вы не правы. Мне кажется, что у вас в душе такая загвоздка сидит, такая боль, что если бы он был здесь, может быть, мама жила. После смерти мамы у вас все по-другому перевернулось, и внутри самый большой вопрос это. Правильно? Mən dediklərini. Amma Zahir bəy, mən bir şeydən qorxuram ki, ola bilsin ki, atası gəlsin, çıxsın, elə həqiqətlər ortaya qoysun ki, bunun indiyənə qurduğu anası. Məndə nədənsə belə bir his var ki, onun atası onun dalınca gəlib və axtarıb, sadəcə olaraq gəlməsə də ən azı axtarıb. Və sadəcə olaraq nənə tərəf, ana tərəf istəməyiblər ki, bu görüş olsun. Zahir bəy, burada nə qədər öldü xəbəri verən övladlar olub burada. Bəli. Hatırlayırsınız, 25 ildən sonra burada görüşdülər valideynlər. Bəli. Qonşu kətdə olurlar. Bakın hansı kətlərində olurlar da Zahir bəy. 25 ildən sonra biz burada görüşdük. Ola bilsin ki, maraqlar zaten deyilir. Bir de onların Brooklyn'e köçməsi 10 il bundan qabaq olub. O dəqiq informasiyaydı ki, onlar Brooklyn'dədir. Yoxsa kimsə dedi ki, ola bilsin ki, Brooklyn'dədir. Yəni bu informasiya necə bir informasiyaydı? İnanmaq olardı ona. Adres idi. Adres, nömrə. Atanın qoyub getdiyi adres və nömrə idi. Həmin o ünvanı sən 10 il bundan qabaq tapmışsan. Yox, mən eşitmişim. Ha, eşitmişsən. Ha, bizim kitabda idi, yazılmışdı, mən isə asmamışım, bilmirəm. Ha, Amerikada, Brooklyn'də, yəni belə bir yazılmışdı. Anam zəng vururdu, danışırdı əvvəl, sonra... Neçənci illərə qədər ananız danışıb onunla? Nə, bir ay danışıblar, vəsə. Anası oca bildi ki, onlar danışırlar, vəsə, yenə ölkəsə. Atanız gedəndən sonra bir ay, yoxsa 2011-ci ildə? Xeyr, xeyr, atam gedəndən sonra Bakıdan çıxıb. O çatıb ora, danışıblar bir ay, ondan sonra vəsə. Tamam, əlaqələr kəsilib ondan sonra. Aydındır. Ana, anası, ata, aydındır. Və, və burada bizim Azadımız var. Azad, gəlin bura zəhmət olmasa. ...38 il atası Türkmendir Azad'ın. Ve Azad'ın dediğine göre onun atası polis memuru olup polis kimi çalışıp ve orada Azad'ın 6 əmisi olmalıdır. Ha Azad, maskanı çekin. Xeyr, mən zor mənim. 7 dənə əmim. 7 əmi. Atanla birlikte 8 qardaş olublar da onlar, ha? Ha. Yo, 7. Ona 6 əmim var, bəli. Deyirəm, 6 əmim olub da əzəndə. Deməli... Atası üzərini kimi qəbul edir, görməyin bax. Bəs, məsələn, Germandan fərqli olaraq sən sevgi ilə axtarırsan atanı. Germanda bir nifrət var, hirs var, agresiya var, bəlkə də haqlıdır. Mən onu qınamıram, çünki biz işi bilmirik. Kim olsa bəlkə də bilmədiyi halda bu cürə əsəb və stres keçirərdi. Öz üçün haqlısınızlar və özünə görə o haqlıdır. Və sən də özünə görə haqlısan, sən də belə düşünürsən. Amma sən hirsli deyilsən də atana qarşı, hə? Xeyr, zarım. Niyə görə? Maraqlıdır. Çünki mən, yəni, o mənim atamdır. Ona cürə. Amma German heç vaxt, yəni, mən o adımı atmaram. Heç vaxt German kimi düşünməzsən? Xeyr, mən yəni o adımı atmaram. Pis də olsa mənimdir, yaxşı da olsa mənimdir. Burada bir fərq var axı. Allah rəhmət eləsin, anası rəhmət edib. Öz əcəli ilə gedib. Amma Germanın anasını öldürüblər. Və artıq o iç, o Germanı içində incidir. Başa düşürsünüz. O düşünür ki, mənim atam burada olsaydı, anamı qoruyardı. Bəlkə də anam o əziyyətlərdə. Bu çox fərqli bir məsələlərdir. Məncə, Germanın əsəbi məncə bəlkə deyil o ölüm hadisəsindən sonra əmələ gəlib. Mən sual verdim, bəli, ən çox anası rəhmətə gedəndən sonra onda daha suallar. Çünki German bu haqda danışmaq istəmədi, mən də hörmətlə, saygı ilə yanaşdım. Bu ölüm haqqında onun qətlə yetirilməsi ilə bağlı. Çünki bu hadisənin bu hadisə ilə heç bir əlaqəsi yoxdur, düşünürəm. Atasının olmaması ilə anasının qətlə yetirilməsi arasında heç bir bağ və əlaqə olmadığına görə və German xahiş elədi ki, mən o mövzuda danışmaq istəmirəm. Çünki mənə çox pis təsir eləyir.
Hətta heç anasının da şəklini ifra verəndə çox pis oluram deyir. Mən ona baxdıqca pis təsir eləyir mənə. Ona görə mən ona saygı ilə yanaşdım və onu göstərmək istəmirəm və danışmaq da istəmirəm bu barədə. Çünki insandır. Burada bir saat danışacaq, ata ya tapılacaq, ya tapılmayacaq, amma bir ömür boyu onun stresini yaşamasını istəmirəm. Və... Amma kaş tapılıydı o içindəki... Mən düşünürəm ki, o atasıyla danışsa, bəlkə də elə atası deyəcək ki, mən səni çox istəyirəm, bax, belə oldu, ana belə oldu, elə oldu. Yəni, və hətta bəlkə də istər bu baxımdan rahat olacaq onun üçün, istər digər baxımdan. Hər iki tərəfdən o atasını görsə, ürəyini boşaltsa, istər əsəbi halda, istər ata baladır da indi, onlar onsuz da iki kişi xeyli, bu da yeki kişidir. Bir dil tapıb, bir razılığa gələcəklər, amma rahatlanacaq. Yoxu, aşağı çəkdi. Amma zarbə bir həqiqət var ki, atasını axtarır, haqlıdır. Bioloji belə deyək ki, atasını tapmalıdır, bilməlidir kimə məxsusdur. Və mən nədənsə elə düşünürəm ki, Germanın atası çox imkanlı bir insandır. Mən elə hiss eləyirəm. Nədir, bilmirəm. Yəni bu 6-cı duyğum mənə belə deyir ki, Germanın atası çox imkanlı insandır. Amma və Germanın atası onu axtarıb və axtarmasa belə mənə elə gəlir ki, Germanın atası ilə görüşü olsa German çox yumşalacaq. Çünki həyatda birini itirib birini tapacaq ən azı. Ən azı ünsiyyət yaransa, görüş ortaya çıxsa hə. German gözəl bir söz dedi. Bizim sonraki, o rus dilində mənə izah elədi, yəni sonraki ünsiyyətimiz onun mənim sualıma verdiyi cavabdan sonra bəlli olacaq. Zavis atıyorum. Mən düşünürəm belə. Ki, bu hələ yəni, bir... Yəni, mən sual verəcəm, görüm o mənə nə deyir ki? Bu bir sual altında da elə bilmək olmaz ki, onlar görüşən kimi German ona sarılacaq yoxsa yox. Bunu bilmək olmaz. Sualdan öncə heç vaxt sarılmaz. Mən belə düşünmürəm. Mən düşünürəm ki, bəlkə o elə bir jest eləyəcək ki, German əriyəcək tamamilə. Bütün o qəlbindəki iceberg tamamilə əriyəcək və yoxa çıxacaq. Mən düşünürəm ki, burada çox nüanslar var. Ona görə də buna biz qayıdacaq. Ola bilsin, Zahir bəy, atasının da həqiqətləri var. Və çox maraqlıdır ki, bir tərəfdə heç vaxt atasının üzünü görməyən insanlar ata axtarışındadır. Azad və German. Digər tərəfdən isə oğul böyüdən ana oturub studiyamızda və heç bir oğlu ilə münasibəti yoxdur indi hal-hazırda. Və hətta bayaq elə şeylər dedi ki, yoldaşım deyir, mən deyə bilərəm mi bunu? O deyir, böyük bir avçarka var idi bizim həyatımızda. Biz buna necə inana bilərik? Və bizə, zəng vurub deyirlər ki, Təranə xanım ki, siz tək oruçluqda acılıq eləmirsiniz. Siz ümumiyyətlə deyir, o qədər ac qalır ki, bu qadın deyir, çox acılıq keçirir, çox əziyyət çəkir. Yəni, sizin oğlanlarınız niyə belə eləsin ki? Mənə maraqlıdır, nə üçün buna addım atsınlar? Zahir müəllim, nəfs elə bir şeydir ki, yəni bu mülkə tamamilə sahib olmaq. Siz onları özünüz dünyaya gətirmisiniz? Bəli, bəli, özünüz. Doğma uşaqlar. Hamısı sənətləri üstündədir. Bəli, gətirmişəm, hamısını. Siz evdən çıxardan oğlunuzu Kərbalaya göndərmisiniz? Bəli, bəli. Ziyarətə gedib gəlir. Bəli. Öz kasıbçılığınız həyatınızda. Bəli, özümü məni göndərirdilər. Yerimə göndərdim ki, bəlkə dəyişə. Axı ana qəlbi belə bir şey var. Bu dünyada, fani dünyada hələ öz işini görür. İnansız mən danışıram bu gün, amma mənim içim yanır. Mən istəmərəm ki, o oğlanlar... Məncə siz özünüzü bərk tutmuşsunuz ki, gözünüzdən bir yaş çıxmasın. Bəli, həm elə, həm də istəmirəm onları. Bir ana kimi yenə də onlara yazığım gəlir ki, axı bu evlatlar böyütdüm, 36 ilimi sərf elədim, vəzifəmi verdim, hər bir şeyimi şüurlu surətdə qurban verdim. Bəs bunlar niyə belə olsun? Yenə də mənim onların ayağına daş dəyməsini inanın istəmərəm. Amma nəsə heç vaxt istəmərəm ki, onların ayağına daş dəysin. Ana ürəyi buna imkan vermir. Amma fakt, Zahir müəllim, 2009-cu... Mikrofonu biraz saxlayın, biraz aralı. Ha? Sentyabrın 9-cu... Biraz aralı saxlayın. Aha. 2009-cu ilin sentyabrın 9-cu günü faktdır. Mən onu qiyamətə aparacağım. Oğlanlarım mənim, yoldaşımın təkidi ilə saçımı beləcə çəkdilər. Bütün üzr istəyirəm. Hamısını beləcənə ki, yəni sən belə olmalısan. Biz belə istəyirik. Biz beləyik. Neyinirsən elə. Yəni ki... Yəni sizin hicabınızı açmaq? Bəli, açdılar. Hətta mən öz ustadıma... Öz balalarınız? Bəli, bəli, yoldaşımın təkidinlə. Mən öz ustadıma yalvardım. Qonşulara, yoldaşımın qohumları, böyük nəsildir, yalvardım. Heç kim kömək etmədi. Allaha and olsun. And içirəm mübarək Ramazanda. Mən öz haqqımı tələb edirəm. Mən istəmərəm, mən yenə də analıq hüququmu istəyərəm ki, qoruyum, saxlayım. Evlatlarımın ayağına daş... Niyə
niye bacara bilmirsiniz? Bu kadar mükemmel bir belagatlı nitkiniz var. Bu kadar hayat tecrübeniz var. Bu kadar sizin artık... Çünkü zalimlik, onlar Allah'tan korku. Onlar da evvel dedim de nesilde bir irsi bir hastalıktır. İrsiyet öz sözünü deyir. Ot kökü biter. Atalar sözü bundan kaynaklanır. Ama orada sizin de geniniz var axı. Bəli, o danışmırdı, o böyük rəhmətə gedən yox, kızım idi. Yox, bu uşaqlarda sizin də qanınız var da, bəli. O uşaqları siz böyüdünüz. Atada sizdə o qədər böyük zalimlik var ki, Zaur bəy, zalimliğin həddi-hüdudu yoxdur. Bir ata ki, öz doğma anasını, mən onu görməmişəm, Allah rəhmət eləsin, döyüb öldürə, döyüb öldürə bu orta yaşlarında. Bu məlumdur da, bu həqiqət bir fakt, öz nə sözünü üstə, deyir. Nə üstə? Yəni mən əvvəldən dedim, ana kəlməsi bunlardan ötürü bir veşdir. Sanki bir əşyadır, qırıq bir əşyadır. Heç nədir. Siz gəlin gənciyə çox xahiş edirəm. Gəlin çəkin. Kimdən istəyirsiniz soruşun. Yəni bu böyük bir məfhumu mən sizə əl qaldırıb uşaqlarınız. Çox. Hətta o gündə çox, lap çox. Həyatım boyu mən özümə söz vermişəm. Mən ata adını daşıyan anayam. Mən qurbanları bollucu olan anayam, mən şələsi ağır olan anayam ki, yəni bu dərəcədə kədərləri özümdə cilovlaşdırıb aləmə müsbət aura, yəni belə demək mümkündürsə, mənim dərdim yoxdur. Səbrin böyüklüyünü qəbul edən anayam, yəni mən heç vaxt ağlamaq acizlik əlamətidir. Bəli, bəli, ikisi də. Yoldaşım da həmişə onların fobbisidir. Heç nəyin üstündə aylarla ac saxlamışam. Xanımını döyürmü? Necə? Öz xanımını döyür oğlanlarınız. O məndən yaşamır. Bilirəm, hə, döyəndə döyür, məndən yaşamır. Haqqına girə bilmərəm. Sizi nə deyib döyür ki? Hər bir şeyi. Mən ümumiyyətcə söhbət budur ki, mən olduğum evi, özünün böyük evi, eşiyi, hər bir şey özünə qismət olsun. Üç dənə balası var, bir qızı, iki evladı. Allah xoşbəxt eləsin. Amma bu fani dünyaya bir dəfə gəlmişik. Bunlar şeytanı ötüb keçmişlərdir. Hətta şeytan da bunların etdiyini edə bilməz. Amma sizin balanızdır ikisi də. Bəli, mən çox istəyərəm. Mən o biricik gətirmişəm dokumentli sənədlərini, şəkillərini. Mən sizə əvvəldə də dedim. Evimdə 2-dən 12 noyabr var. Əvvəldə də dedim. Yəni bu bir kəramətdir. Allah Taala qismət etdi. Yəni bundan, bəli. Bəli. Deməli, bu dərəcədə. Böyük bir böyük Avçarkanı, mübarək Ramazan ayında olduğu kimi deyirəm, böyük Avçarkanı, illər uzunu ki məhlə deyirik də həyat evində oluram, salıb ki, baxsız itirdi. Atasının üzünü görmədi. Nənəsinin himayəsində böyüdü. Arzuları, xəyalları puç oldu. İndi Azad heç vaxt görmədiyi atasını axtarır. Türkmenistandan xəbər gəldi. Birazdan. Üç mülk sahibi olan qadın küçələrə düşdü. Evsiz, eşiksiz qaldı. Daha bir dələduzluq hadisəsi. Yolun ortasında qadını aldatdılar. Söhbət nə az, nə çox. Düz 410 min manatdan gedir. Təfərrüatlar birazdan. Azad, biz bu məsələni araşdıracağıq və mən çox istəyirəm ki, qarşı tərəfdən də bir xəbər eşidək ki, görək nə baş verir. Ümumiyyətlə, nə üçün belə bir münasibət var? Ana deyirik. Da iti buraxmaq ki. Xanımın danışdıqları çox qarışıqdır. Çox yəni üstü örtülü danışır. Düzdür, buraya gəlmə səbəbi övladlarını rədd etmədir deyir, amma biz hələ də anlaya bilmirik ki, övladlarını nəyə görə rədd edir. İmtina ona görə eləmək istəyir ki, mən düşünürəm ki, imtina olandan da onlar aliment verəcək. Amma zar və bir şey də var. Xanım danışdı, üstü örtülü danışdı, amma çox şey eham elədi.
həyat yoldaşının qınadı, evlatların qınadı, ağır cinayətdə ittiham elədi. Bu vədə ki, orada əmlakla bağlı döyülməkdə, döyülməkdə ittihamlar elədi. Siz tərəfin, siz qəşə söz söylədiniz, tərəfin fikrini öyrənməyəcək, xanımın sual durumu ilə bağlı. İstənilən vəziyyətdə biz belə məsələlərdə ümumi fikir səsləndirə bilərik. Ümumi fikir səsləndirə bilərik ki, ümumiyyətlə, ana döymək bura yığışmır, yəni ki burada mən onu düşünə bilmirəm. Yəni mən həqiqətən elə şeylər var ki, empati qura bilirəm. Yəni elə hadisələr var ki, orada mən empati qura bilirəm. Mükəmməl. Amma belə olaylarda mən empati qura bilmirəm ki, mən özümü onun yerinə qoymuram ki, mən atayam və mənim uşağım böyüsün məni necə döyə bilərdi? Yəni nə baş verib, necə ola bilərdi bu? Bu empatini qura bilmirəm. Bəlkə bu mənim üçün çox böyük bir gələcəkdir, ona görə qura bilmirəm. Hal-hazır ki, bəli. Və mən sadəcə olaraq haqqınızda bir çox informasiyalar gəlir və bəziləri deyir ki, doğrudan da o aç susuz qalır o qadın, tək elə oruçluqda, Ramazanda oruç tutmur, ümumiyyətlə bir qarnac, bir qarnı tox qalır. Bəziləri deyir ki, güya siz baxıcılıq eləyirsiniz, belə bir zənglər də gəlir. Bilmirəm. Bəli? Yoldaşım gil tərəfdən ola bilər o zəng. Ola bilərmi ki, siz bunu edəsiniz və onlar desinlər ki, bunu etmə. Yəni, bəlkə bunu etmə deyirlər sizə. Onlar sabahsızdır, oxumadılar. Mən çox istəyərdim ki, mənim balalarım, evlatlarım oxusunlar. Aydındır. Amma onlar çox sabahsızdır. Yəni, ola bilərmi ki, siz məhz bax o gələn zənglərin deyirəm ha. O zənglərin dediyinə əsaslansaq ki, siz baxıcılıq edirsiniz. Bəlkə yoldaşınız bunu istəmir ki, məsələn, sən niyə belə edirsən? Yoldaşım 2002-ci ildə boşanma kağızını gətirmişəm. Boşanıb başqa yerə gedib. Başqa qadınla yaşayır yoldaşım. 2002-ci ildə boşanıb. 2002-ci ildən ayrı. Bəli, sənədlər hamısı sumkamdadır, gətirə bilərəm. O da sizin oğlanlarınız böyükdülər də hər ikisi. Bəli, bəli. Birinin 89-cu ildir, Zaur bəy. Biri 93-cü ildir. Aydındır. Azad. Qardaş, 38 il gözlədin, 38 il bitdi, 38 ildən sonra gəldin ki, atanı tapaq. Biz axtardıq. Ehtiyacım var, mənə arxa dayaq olsun dedin. Biz də axtarışa çıxdıq. Akiyev, ana qurban. Bir çox məlumatlar doğru olmadı, sənin dediyin məlumatlar, amma biz tam doğru, düzgün məlumatları aldıq və bu məlumatları almaqda bizə bayaqdan səndən yan-yana oturan, bax o kişi var orada, Fazil bəy, gəlin onu bir rəkdən almışlar. Əyləşin, əyləşin Fazil bəy. Bax, Fazil bəy bizə kömək elədi. İllərdir Türkmənistanda yaşayır. Anasını görmək üçün Azərbaycana gəlir. Görün, necə oğullarımız var, gəlirlər, gedirlər məsafədə yaşasalar belə. Azad, bunu söyləyim ki sənə ilk öncə, sənin iki bacın var, dost doğma, ata bir, iki bacın var, onlar böyükdülər və cəmi bir əmin qalıb həyatda və Azad, bu məlumatı sənə mütləq verməliyəm, atan da bu həyatda yoxdur artıq. Atan 2006-cı ildə böyrək yetməzliyindən dünyasını dəyişir. Mən çox təəssüf eləyirəm bu xəbəri sənə çatdırmaqda. Şəkillərini görmək istəyərsən mi, atanın? İstəyərsən? Hə. Gətirin zəhmət olmasa ekranlarınıza atasını. Budur sənin atan. Allah rəhmət eləsin. Düz 15 il bundan qabaq rəhmətə gedib atan. 15 il bundan öncə. Polis işləməyib heç vaxt sənin atan, kolxozda işləyibdir. Atanın ikinci həyat yoldaşı da Azərbaycanlı olub, o da dünyasını dəyişib. Ondan da iki qız yadigarı var, yəni sənin artıq dörd bacın var da, belə deyək. Və həyatda bir bibin var, bir carı adlı əmin var. Əminin çoxlu uşaqları var, qohum-əqraban çoxdur və səni çox istəyirlər və səni çox sevirlər. Deyilmi Fazil bəy, eləmi? Deyil. Elədirmi? Deyil. Onlar çox gözəl insanlardır, Zaur müəllim. Doğrudan da mən onlarla çox telefonda danışdım, elədim. O qədər istəyirlər ki, Azadı görsünlər. Bilirsinizmə, belə baxanda... Və çox-çox üzr istəyirəm, Azad. Uzun illərdən sonra bacını, əmini və bibini sənə göstərmək istəyirəm, buyur. Biri əmin qızıdır,
bacındı, ata bir bacındı. Bibindi, gel otur sen burada. Gel burada eyler. Al mikrofonu, telefonu da. ...38 yıldan sonra. Bu Azat'tı, Azat. Anna Kurban'ın oğlu Azat'tı, Azat. Siz carısız. Bacısı hansıdı, bacısı? Bu Bibi'di, Bibi'di bu. Bu doğma bacın da oldu. Azat'ın bacısı hansıdı, Azat'ın bacısı? Aha, odur. Siz Türkmençe deyin de, siz gelin bana zahmet olmasa, biz buraları birbirine tercüme edin zahmet olmasa. O Türkmençe olsun, Türk dilli devletlerik, niye göre? Biz üçüncü dil niye girmeli, ortaya Türkmen dilinde. Buyurun. Aydın, Aydın, siz kim buldunuz? Ne değil? Bu Azat'tı, Azat'tı, Azat. Siz göresi geldiniz, oğlandı şu oğlan. Bu senin bacın. Ben doğum bildiğim yeri, kalkan bacısım Ne ben diye? Düşünmedim. Kim, ne mi dediniz? Kalkan doğanları. Atanın şeyleri de. Kardeşi var. Bacıları, bacıları. Bibindi, o da emindi. O da emindi de. Bir tane emindi. Ha, bir emin kalıptı. Bu da bacındı. Bu da bacısı. Bes deyin, o birisi bacısı hanı. O ikinci bacısı neydi? Şu ikinci bacı neydi duran hazır? Bunu ben de diyebilirdim de onu. Türkmenin aynı dildi de, dilimiz aynı. İkinci bacısı. İkinci bacısı nerede? Beyleci bacısı nerede? Var mı şu da? Siz biraz böyle durun, onlar da görsensin kameradan. Aha, aha, aha. Siz deyin. Ha. İkinci bacısı neredeydi? İkinci bacısı neredeydi? Çağrı dayı, şu Azad'ın o doğanlarını görseydin de, şu kızları görseydin, gayret edin. Gayret et. Evet, evet, Mehriban'dan sonra ezber alışıyorsun. Gori dizi bir an. Evet. Ne diyor? Azat sizi köp göresi gelen de, Azat göresi gelen. Şimdi diyor bir pandemi yollar açılsa siz çağırsanız gelip yani biler yanınıza. Atasından bir şey kalmayıp da atasın. Ha, şunun dedesinden bir zat var mı? Hatire bir zat kalan mı? Var mı? Ben devam edeyim. Dedesinden dört tane kız kaldı. Yok, iki kız kaldı. İki kız da başka kadınlandı. Ha, öyle mi? Ha. Siz sevindiniz, ne der diyeyim? Siz sevindiniz mi? Siz sövündünüz mü? Sövündünüz mü? Şu Azad'ı görüp sövündünüz mü? Azad'ı görüp sövündünüz. Niye öyle Türkmence danışak da? Sövündünüz mü siz? Sövündünüz mü? Azad'ı sev... Hava, hava, hava. Hava, hava, hava. Hava yani, böyle, böyle. Şey. Azat gelsin mi yanınıza? Azat'ı istersiniz mi yanınıza gaitsin mi? Hava gelsin. Hava gelsin, gelsin diyor. Hava gelsin. Bak böyle 38 yıldan sonra Azat öz doğmalarını gördü. Fazil Bey çok teşekkür ederim size. Ne yaxşı ki sizin kimi değerli bizim kardeşlerimiz, soydaşlarımız, dostlarımız var. Ne yaxşı. Ve buyurun. Sağ olun. Azat. Ne deyir? Gel beri der. Gel beri, gel beri. Yanınıza gel. Gelecek, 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 size sarı gelecek. Ha. Şu pandemiyi kurtarsın gelecek. Işıkları keçdi orada. Al. Bak böyle indi nömrələri verəcəyik sizə Azat. 38 il keç. Fazıl Bey çox sağ olun. Əyləşin zəhmət olmasa. Deyir ki, belə bir söz var, deyir adam ki, gətirməyəndə gətirmir. Belə bir söz də var, amma mən düşünmürəm belə. Bəlkə sən orada olsaydın, tamam başqa cürə olardı həyatın, tamam başqa şeylər baş verə bilərdi. Ancaq, Azad, bu həyatdır da, həyatdır. Allah Ta'ala sevdiyi bəndələrini, qullarını zəhmətlə, əziyyətlə,
hansısa bir məqama çatdırar. Hər birimizin həyatında bu var. Yıxılırıq, qalxırıq, dururuq, yenə yıxılırıq, yenə qalxırıq, yenə qalxırıq, yenə yıxılırıq. Bu həyat eniş və yoxuşlardan ibarətdir. Bu həyat dümdüz olsaydı, nə marağı olardı, nə gözəlliyi olardı, nə rəngarəngliyi olardı, nə zövqü olardı, nə dadı duzu olardı. İşte həyat dediyimiz budur. Enişli və yoxuşlu bir həyat. Allah hər kəsə bir yol cızar. Hər kəsin bir həyat yolu olar. Bu da sənin həyat yolun oldu. Təəssüflər olsun ki, atan sağ deyil. Rəhmətə gedib. Bilmirəm, çok nə dəyişdi olun, sənin həyatında. Bu boyda əziyyət çəkdiniz mənim üçün. Bütün sizin kollektivə çox təşəkkür edirəm. Bu boyda əziyyət çəkdiniz. Niye? Bizim de talihimiz belədir, hala. Ölənlə ölmək olmaz ki. Hə? Ama istərdim ki... Bibin istərdim var. İstərdim ki, yani sağ olsun, yanımda olsun. Qismən. Bəlkə belə məsləhət imiş. Ama oxşuyursan atana. Ama heç bir evlat zar müəllim istəməz ki, yetim böyüsün. Əlbəttə. Kimsəsiz olsun. Mən də talihim belə yazdım.